qatarından qalmısan, sevib sevib min xəyala dalmısan. Durna kimi qatarından qalmısan, sevib sevib min xəyala dalmısan. Sən bizləri dərdə qəbər salmısan. Qatarından qalmısan, sevib sevib min xəyala dalmısan. Durna kimi qatarından qalmısan, sevib sevib min xəyala dalmısan. Sən bizləri dərdə qəbər salmısan. Sən bizləri dərdə qəbər salmısan. Çağır səylər gedəli davaya, ol mələni bər gedəli davaya. Çağır səylər gedəli davaya, ol mələni bər gedəli davaya. Allah Taala ölkəmizə dava qismət eləməsin ki, çağırsa ellər gedərik davaya. Amma sən biraz zəifdir, məncə sən getməzsən. Hə, sağ Allah. Səhət ağa. Gəlsən, davaya gəlsən. Davaya gəlsən, indi burdan çıx ki, nə? Səhər. Get hərbi komissarlığa, nə mən könüllü əskərliyə girim. Mən də sənin dalınca gəlirim. Getdi? Dəncə gəlsən? Adı yaxşı ki, sən davaya gedərsən. Adımı dəyişirəm, sən toyları qoyub davaya gedərsən. Allah eləməsin. Allah ölkəmizə yalnız sabitçiliyi, xoşbəxtçiliyi, firavançılıq nəsib eləsin. Bu günləri yenə də anonslarımızdan bilirsiniz ki, verilişimizdə söz ustadlarına vaxtı ayırmışıq. Hamısı yer ayırmışıq söz ustadlarıdır. Çox sağ olsun. Ağa Mirzə, bilirsiniz ki, Ağa Mirzədir. Allah Ağa Kərimə can sağlığı versin. Eşitdiyimə görə biraz Bakılılar demək, naxoş deyib, amma vəziyyəti biraz ciddidir, biraz çox... Amma əsas odur ki, oğlunun toyunu gördü, inşallah nəvə də görər, inşallah. Allah Taala sevdiyi bəndələri hər zaman sınağa çəkirlər və mən düşünürəm ki, ən son dəfə onu 5-də 5 zavrımızın verilişində gördük ki, gəldi meyxana deyə bilmədi, çox pis oldum. İnsan illərlə bu sənətdə meydan pərəstdir, yəni meydanları zəbt edən adam və Allah onun biraz sağlamlığını əlindən alanda... Pis olur, inciyir, ürəyində kövrəlir, bəlkə ifadə edə bilməsidir. Və bugün mən bura niyə məhz Ağa Mirzənin sağ olsun hərci öz cavan deyim də, kollegaların, həm də onların arasında tələbələr də var. Dəvət edir ki, bugün biz mahnılarda olan sözlərdən danışacaq. Bugün mahnılar var ki, bugün oxulur, üç gündən sonra yaddan çıxır. Bu mahnıların çünki sözünün anlayışı yoxdur, anlamı yoxdur, onun bir... Dərin bir, necə deyim, düşüncəsi yoxdur ki, bu sözlər səni düşündürər. Amma nədənsə meyxana ustadlarının yazan mahnılarda sözlər var. Düzdür, bəziləri yox, çoxunun amma yazdığı sözlər bir çox tanınmış müğənnilər tərəfindən ifa olunub, sevilirlər və illərlə aktuallığını qoruyub. Gəlin elə ilk öncə dəvət edeyim. Birinci başlayayım, lap ən uzaq bizə buradan... Lirikdir. Gəlin elə ilk dəfədir verilişimizdə vali lirikli gəlib. Xoş gəlib, səfa gətirib. Buyursun vali. Almaz zümrüddü, güldülən kəran. Qoynu qucaq qucaq, güldülən kəran. Almaz zümrüddü, güldülən kəran. Qoynu qucaq qucaq, güldülən kəran. Ən əsas da Azadın ürəyindəndir. Redaktorum deyir, mənim yerim. Vəssalam. Ən çox... Xoş gəlmişsən vali. Çox sağ ol, təşəkkür edirəm. İlk dəfədir verilişimizdəsən, inşallah daimi olar, gələrsən. Buradan da bütün elə
bizim zona tərəfi. Düzdür, mənim anamın anası bu arada yaxlandı. Amma fərqi nədir ki, düzdür, kişilər var, arvada alınan sonra deyir, arvada aldı, mən oralı oluram. Amma biz deyilə diyoruz, biz həm o tərəfliyik, həm bu tərəfliyik. Gəlin, biraz bu tərəfə gəlir çıxaq. Lirikdən sonra məncə ən yaxın Müşfiq Abaddır, hə? Sonra bura gəlir. Sumqayıtdır da, hə də o, amma Lənkərinə bu tərəfdən gedirsən də, yəni deyir ki, gəlin elə Ruslan Müşfiq Abadlını dəvət edək, Ruslan da xoş gəlib, səfa gətirib, buyursun. Müşfiq Abaddan sonra məncə biz Balaxan tərəf yaxşı olar da gələrlər. Amma yox, Məştağadan da keçirlər də, Diyani. Amma yox, birinci Məştağadan keçir. Yox, birinci gəlirlər, keçirlər Sabunçudan, Balaxanın sonra A, düzdür. Ona görə buyursun elə Elşən Balaxanlı. Xoş gəlib, səfa gətirib. Yavaş-yavaş gəlib çatırıb. Tərlan Məştəğalı verilişimizdə üçüncü dəfədir qonaqdır və doğrudan doğu cavan, maşallah, da siz də gəlin, də gəlmiş. Ruslan da 3-4 dəfə olub bizdə, 3-dür. Atalar 3-dən deyilmiş, yerimizi verin cavanlara. Tərlanın bir yaxşı bir cəhətli var ki, orada Məştəğalı bütün Məştəğalları salamlayırıq. Verilişimi ilə ən çox da oradan baxırlar. Haçan zəng gəlib, analarımız, bacılarımız zəng vurur, Allah can sağlığı versin. Orada mədəniyyət sarayı var, orada balaca bir dərnə yaşıb. Məştəğalı da ki, indi deyirlər ki, meyxana ocağıdır da. Çıldaq da var, amma heç vaxt çıldaqda olmamışam. Gələk bir dəfə gedirmək. Sənə də aparım, sənə o bibiyə deyimdən yandırsın, cızlağını çıxarsın sənə orada. Bəlkə dilin qısalar biraz. Buyursun Tərlan Məştəğalı, xoş gəlib, səfa gətirib, buyur. Ölənəm yaşamayaram, Məştəğa sənsiz. Bakı durməz, gəlməz, Bakının parasıyam. Məştəğadan gedək bir dənə. Elə belə də bir dənə, iki dənə Məştəğalı qonağımız var. Bir dənə Zirəyə deyək. Oradan da mənim Zirədən oyanıb Türkandır. Türkanda mənim xalam yaşayır, salamlayıram burdan. Və doğrudan Bakı kəndlərinin hər yerindən, hətta bölgələrimizin çox yerindən var meyxana xiridarları. Xiridar deyirlər də, düzdür. Xiridarları var ki, ustad amma sizə biraz ustad demək tezdə, hə, hələ ki, cavansız. Ağa Mirzənin yanında, hə. Bəs kimin yanında sən ustad demiyorlar, sən mənim canım? Tərlan. Hə, sən Tərlandan yaşda böyüksən, ay, sağ ol. O günləri, məsəl üçün, mən biraz indi sizin neçə il fəaliyyət göstərdiyinizi bilmirəm. O gün Pərvizdir ki, Mehman Əhmədli mənim ustadım olub, müəllim olub, düzdür. Amma mən yaşda elə bildim ki, onlar eyni yaşıddılar. Yox, Mehman yaşı var. Mehman böyük. Maşallah, cavan qalıb bu Mehman. Məştəğal bu qarına bir yaşı var. Hə, biraz cavan qalıb. Gəlin elə biz elə... Mirfərid Zirəlini, əslində Ağazadədir, əmə Zirəlini dəvət edir. Mirfərid də xoş gəlib, ikinci dəfədir verilişimdədir. Səfa gətirib, göz yardımda var, buyur. Xoş gəlin, müstər birimiz. Amma meyxana aləmində Allah-u Teala dünyasını dəyişən ustadlara rəhmət eləsin. Hal-hazırda mənə ilə gəlir ki, meyxananın binövrəsində diyananlardan, indi bəlkə mən səhv deyərəm, mənə düzəldim, bir Ağa Mirzə, bir Ağa Kərim qalıb. Yaş bəyər, düz dedim. Çünki onlardan bu yana gələn Pakalini cavandı. Bəli? Bayram idi, onu götürürəm. Allah rəhmət, hə, Bayram Kürdəxanlı, yaşca. Ondan sonra belə baxanda hədə cavanlar gəlir hamısı. Amma bu insanlarda mənim nə xoşuma gəlir? Kəş bu show business deyilən yerdə də belə olaydı. Hər dəfə gələndə deyir ki, mənim bir-iki dənə cavan istedadlı tələbəm var, olağı da gətirir mənlə gəlsin də. Yəni, demir ki, yox, mən olum, mən oxuyum, mən eləyim. Yəni, hamısını öz boynuna götürmə. Bəzi müğənnilər var, toyda deyir, aşı da mən verim, oynayayım da, nə bilim, tortu da mən kəsim, tamada da hər şey mən eləyim. Tək heç kim qalmaz. Amma meyxanada düzdür, bəzi meyxanaçılar var ki, onlar... Ayrı seçkinliyi salır aramızda. Biraz onlar düzdür, üzvizə deyə bilməsələr də verilişə dəvət olunanda deyirlər ki, biz onlar özümüz komandamayır, bir futbol komandasıdır, bu o komanda ilə gəl. Amma meyxanat da gəl, toyda gəl, bir yerdə demirsiniz. Ciyər axşam burada da gəldiyində, niyə demirsiniz? Ona görə də mən istəyirəm, doğrudan deyirəm, sevilən meyxana ustadımız Ağa Mirzəni dəvət edeyim. Gəlsin ifası ilə xoş gəlib, səfa gətirib, buyursun. Sən açan keçər həyat yolu
olmağa qaradan söhbətim sevgidəndir danışmıram pul paradan həsrəti intizarı mən gətirərdim aradan gər ki bilseydim aşikar günahım neydi həsrəti intizarı mən gətirərdim aradan gər ki bilseydim aşikar günahım neydi dərdimi ərz elədim yara günahım neydi etmedi dərdimə bir çare günahım neydi dərdimi ərz elədim yara günahım neydi etmedi dərdimə bir çare günahım neydi Sözü canım alır qatili xəncərdən iti Var elə söz ki olur təhlili xəncərdən iti Baxışı şimşəyə bənzər dili xəncərdən iti Vurdu bir söz mənə min yarə günahım neydi Baxışı şimşəyə bənzər dili xəncərdən iti Vurdu bir söz mənə min yarə günahım neydi Dərdimi ərz elədim yarə günahım neydi Etmedi dərdimə bir çare günahım neydi Dərdimi ərz elədim yarə günahım neydi Etmedi dərdimə bir çare günahım neydi Məni bir gözəl düşməyib başa bəxtim belədir O qədər oxum deyibdir daşa bəxtim belədir Ürəyimə əmr edirəm vur yaşa bəxtim belədir Hər gələn apardı bir para günahım neydi Ürəyimə əmr edirəm vur yaşa bəxtim belədir Hər gələn apardı bir para günahım neydi Dərdimi ərz elədim yara günahım neydi Etmedi dərdimə bir çare günahım neydi Dərdimi ərz elədim yara günahım neydi Etmedi dərdimə bir çare günahım neydi Hər nə dedi, yerinə yetirdim tələbin Sonunda dərk elədim, mən bu talihin qəzəbin Bir kəsə söyləmədi, bir vəfa gözəl səbəbin Niyə çəkdi aşiqini, darə günahım neydi Bir kəsə söyləmədi, bir vəfa gözəl səbəbin Niyə çəkdi aşiqi, darə günahım neydi Dərdimi ərz elədim, yarə günahım neydi Etmedi dərdimə bir çare günahım neydi Dərdimi ərz elədim yarə günahım neydi Etmedi dərdimə bir çare günahım neydi Keçib söhbətinə özünü danış Bəsdi uydurma yalan Həqiqətin özünü danış Varsa vicdanın əgər insafa gəl özünü danış Eyləmişdün günümü Qarə günahım neydi Varsa vicdanın əgər insafa gəl özünü danış Eyləmişdün günümü Qarə günahım neydi Dərdimi ərz elədim Yarə günahım neydi Etmedi dərdimə bir çare günahım neydi Dərdimi ərz elədim yarə günahım neydi Etmedi dərdimə bir çare günahım neydi Dərdimi ərz elədim yarə günahım neydi Etmedi dərdimə bir çare günahım neydi Dərdimi ərz elədim yarə günahım neydi Etmedi dərdimə bir Xoş gəlmişsiniz. Çox sağ olun. Hər vaxtınız xeyirli olsun. Tamaşaçıları salamlayırıq.
dostlarımızı, Xəzər TV, hamınızı salamlayırıq. Allah Allah'ın salamı olsun sizə. Amin. Allah can sağlığı versin. Həmişə bax belə gümrah olarsınız. Elə gələrsiniz öz elə tələbələrimizlə. Çünki baxma, tələbələrimiz olmasalardı, sizlərin elə, necə deyim, agahını, sizlərin o bəhrələnə bilər meyxanalarımızdan ki, bugünləri onlar da söz sahibidirlər. Elə birinci istəyirəm başlayayım elə valiyyətdən. Mən bir dənə minnətdarlığımı bildirim də nə olar. Buyur, bildirim. Mən sizə minnətdarlığımı bildirirəm. Xəzər TV rəhbərliyimizə. Rəhbərliyə, Kərimə göstərilən diqqət. Siz burada açıqladınız. Allah Nazənin xanıma da can sağlığı versin. Amin. Buradan oldu hər məsələ. Allah ölkəmizi qorusun. Allah amin. Ölkə dövlətimiz, başımıza can sağlığı millətimiz versin. Var olsun. Elə vaxtı ikən Ulu Öndərimiz Heydər Əliyevin meyxanaya elədiyi, verdiyi diqqət idi ki, bugünkü günü meyxanamız, bizim folklorumuz dünyada tanınır. Düzdür, yaxşı tanıdanlar da var, pis tanıdanlar da var. Bu hər bir sahədə var. İdmançı da var ki, yaxşı idmançıdır. Var bir dənə medal olur, sonra o qədər genəlir ki, dolur, bez lazım, qabağını almaq olmur. Belə meyxanaçılar da var. Gəlin düzün deyildi. Biz deməyik ki, bəzən bura gələn meyxana ustadları deməyik, meyxana söz sahibləri var ki, məsəl üçün, gələndə şov bizi çox tənqid edirlər. Və deyirlər ki, xalq bizə deyir, xalq bizə deyir. Mən bilmirəm, xalq deyanıb növbəyə, elə meyxanaçı sözün deyir, bizə də deyə bilər də, məsəl üçün. Necə fikirləşirsiniz? Bax, vali, bu günləri meyxana aləmində elə bir ki, gözə gəldi. 3-4 il bundan qabaq heç bir meyxanaçının qalmaqalı o qədər görünmürdü. Ailə problemlərindən gündəmə gəldilər, özləri davaya çıxdılar müğənnilərlə, özləri kişi müğənnisi, qadın, kişi meyxanaçısı qadınla. Yəni, olmadı ki, bir kişi-kişi ilə dava eləsin, yəni ki, mütləq də ki, qalmaqal qadına söz atmalısın ki, hər kəs öz abrını ayasını özünə görə saxlayır da məncə. Mən də salamlayıram hər kəsi bizə baxan tamaşaçıları, sənət yoldaşlarımı, dostlarımı, sizləri, Xəzər TV kollektivini. Deməli, məsələ belədir ki, ümumiyyətlə, şəxsən mən öz prizmamdan yanaşıram ki, qadınla qalmaqala getmək biraz kişi üçün yaxşı bir iş deyil. Yəni, ona doğru münasibət göstərilməz. Qaldı bizim meyxana aləmi həmişə Azərbaycan cəmiyyəti, xalqı görüb ki, bizdə meyxanada birliyimiz olub və müəyyən problemləri də öz aramızda o mətbəxtdən kənara qoymamışıq sıxmağa, bir-birimizlə elə münasibət saxlamışıq. Həmişə xalq bizdən onu gözləyib, bizdən onu göstərmişik. Şovbizinsə qalanda... Özünü görürsən orada? Bəli, meyxananın içində görürəm, əlbəttə. Şovbiznesdə? Yox, şovbiznesdə xeyir. Onda nə olub, gözə gəldi, Ağa Kərimin ağımızda başlayanda... İlhamə Quliyeva, Allah rəhmət edəsin, o qədər sənətkarlar var idi. Heç onda, heç onlar çıxıb demirdi ki, biz şov biznesdir, həmişə özünü ayrı görürdür. Hindi nəsə deyir ki, deyir, həmən şov biznesdə varam. Əgər mən söz yazıramsa, deməli, mən burada varam. Xeyr, elə deyil. Şov biznes bizim sənətdən tamamən ayrı bir şeylərdir. Kimlər özlərini orada hiss edirsə, onun şəxsi işidir, biz deyə bilmərik. Amma şov biznesdə olan qalmaqalları bizlər də görürük. Hamımız görürük, siz də görürsünüz, biz də görürük. Yəni, bizlər durub bu günləri kənardan ona münasibət göstərməyimiz o böyük bir qlobal problem olmadığına görə öz aramızda da danışarıq. Söhbət deyirsiniz. Birbirimizlə danışırıq, eləyirik. Bax, buyur. Can. Valiyyət, bax, deyir, qoy biraz sözlərimizi kəsin bizə niyə ki, sonra bilir. Bax, valiyyət deyir ki, biz özümüzü orada görmürük. Amma mənim efirimdə dəfələrlə olan meyxanaçılar deyiblər ki, mən məsəl üçün verilişində sual vermişəm. Akşın Fatihə ki, sən özür şovbizdə görürsün. Deyir, təbii ki, əgər mən mahnı yazıramsa, oxuymağa verirəmsə, müğənnilərlə oxuyuramsa, mən orada varam. Amma məsəl üçün, valiyyət deyir, mən orada yoxam. Yəni, mən şovbizdə özümü görmürəm. Valla, olan düz deyir, valiyyənin sözünə qüvvət verəm. Yəni, hər hansı şəxsi fikri var. Meyxana aləmi bir şovbiznesən elə bir, belə bir yapışmır. Yəni. Onlar müğənni kimi. Yəni, Nizami Rəmzi Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Mahnını oxuyanda, canı anımsanda, o düşünmürdü de ki, elə ömrü billah ilə şov biznesə girsin, sabah da götürüb, nə bilim, oxusun o vaxtın müğənniləri. İndiyə kimi də oxunur o mahnı. Yox, oxunur. Yəni, amma ondan da rəhmətlidən soruşsun, o deyərdim, mən özümü orada görmürəm. Yəni, biz gəyib kişi məclisində otururuz da, düz deyir, toylara da gedirsiniz kampaniya, amma görmürdü özünü. O, insan gəl bir dənə yol tutsun da həyatda. Bir izlə gedəsən. Birində uğur qazana bilməyəndə, can atırlar ki, başqa bir sahədə uğur qazansınlar. İndi bizə şükür Allah, yəni meyxanadan yəni, dolanışıq da yaxşıdır, vəziyyət də yaxşıdır. Şükür yəni. Allah, tək yaxşı olsun. Bizdə, belə deyək də, bizim meyxanamız sırf Azərbaycan cəmiyyətində doğruçuluğa, xalqına xidmətdə mən görürəm meyxananı. Məsəl üçün, bizim meyxanamızı
həmkarlarımın hamısından mən arzulayıram. Çoxdur yaxşı həmkarlarımız, yaxşı meyxana deyənlər, onu yaxşı təbliğ eləyənlər. Xalq bizdən yaxşı söz istəyir. Bu musiqi də sözdən yaranır. Yəni, görürsünüz, Azərbaycanın müəyyən mahnıları var ki, məsələn, yadda qalan, ən çox yadda qalan mahnıların sözləri gözəldir. Onların dağları duman alanda, gözün yaşda dolmasın mı? Bu sözlərə görə yadda qalıb. Sonra ötən günlərimi qaytaraydılar, gələn günlərimi qurban verərdim. Yəni, bunları meyxana deyənlər yazıb sözləri? Yox, sözləri. Sadəcə deyirəm, söz biz sözə xidmət eləməliyik. Söz yaxşı olanda onun musiqisi də yaxşı olar. Xalq da o sözə rəğbət bəsləyər. Ruslan. Sözsüz heç nə yoxdur. Bax, Valeh deyir, əslində, indi iki sözdə sözüm olacaq. Mirfəridlə sənə, çünki yaşlandı. Sonra da ən gənc tərəlana deyəcəm. Bax, bugün sizlərə zəng vurur bir jurnalist, mən. Tərlan, salam. Ruslan, salam. Necəsən, nə var, nə yox, yaxşısan, şükür. Ruslan, bu müğənni var. Çıxdı, de ki, mən meyxanaçıları bəyənmirəm. Onlar gedirlər toyda bir-birilərinə söz atırlar. Sən ona cavab verməyi özü və borc bilərsən, gələ deyərsən, onlar mənə başqa sual verərsən. Yəni, o özü üçün deyir də bu sözü. Yəni, mən məcburam buna cavab verim. Mən şəxsən öz fikrimi deyirəm ki, mən ona reaksiya vermərəm. Yəni, o mənim ünvanıma, özümə, şəxsiyyətimə toxunacaq bir söz deməsə, İnsan da xoşu gəlmir, gəlmir. Yəni, ad çəkmir, elə belə deyir. Hə, xoşu gəlmir, gəlməsin də. Yəni, orada bir problem, qəbahət yoxdur. Hamı-namına xoşu gələ bilməz. Kiminsə məndən xoşu gəlməyə bilər, mənim kiminəsə xoşum gəlməyə bilər. Amma qaldı ki, o meyxana deyənlərə, meyxana, bəncə, bax, muğam. Muğam şov biznesi yaraşmayan bir sənətdir. Əslində, o muğamçılar da özüm burada görürlər, amma mən ayırmaq istəyirəm onları. Muğam ağır bir sənətdir. Onlar mədəniyyətə qulluq edirlər, siz də folklorsuz. Meyxana da biraz ciddi sənətdir. Yəni, bu şov biznesi yapışmır bunun adı. Yəni, meyxana deyən, mən şov biznesi ümumiyyətlə görmürəm. Bax, Mirfərid, sən biraz məclislərdə də gedəndə biraz çalışsan əndazisində söz deyərsən. Əslində belə bir söz var ki, söz ağızdan çıxardı. Özdə meyxanaçılar biraz bu sözlərə o qədər diqqət gətirməlidirlər ki, elə bilir ki, təsbihdir, indi təsbih əstəfırla onu, muncuq kimi düzülüb də, düzdür. Bunun göz zəncirvari bir-birinə uyğundur. Yəni, biri yekə, biri böyüdür. Yəni, bunun ortasında bir dənə böyük daş olsa, məsəl üçün, 101 dənə olur da, düzdür, orada zikr edirsən. Onun indi 101 olması, 115 qoysalar ki, biraz uzun görünsün, o düz olunmaz. Nizam itirir də orada. O, itir də onun əndazisi. Bir var, meyxana deyirsən, gedir meyxananın içində, məsəl üçün, ağzından necə deyir, söz bıraxır, deyir, xalon getdi, nə bilim, ya da ki, məsəl üçün, bugün meyxana deyənlər çalışırlar, duet oxuyan ortaqları qızlara sataşsınlar. Məsəl üçün, Pərvizlə meyxana deyir, Türkanə söz atır, Namiklə meyxana deyir, Aygünə söz atır. Yəni, əslində bu normal deyil. Çünki niyə? Çünki sən o qadının adını burada niyə çəkirsən sözüvü dinən. Sən necə fikirləşirsən ki, bugün kişi meyxanaçılar qadın söhbətinə girməlidirlər? Yəni, bu şov biznesiz meyxanaçılara mı qalıb, yəni burada abstanovqanı qursunlar? Yoxsa bu elə ömür bir lavar idi də? Yox, mənim fikrim tamam başqa cürdür. Yəni, mən elə fikirləşirəm ki, meyxana deyənlər, meyxana deyəndə ancaq özlərinə aid olan mövzudan deməlidirlər. Məsələn, meyxana da elə bir şeydir ki, yəni, gördüyüvü deyirsən də, özündən çələ daha yaxşı olar. Nəsə, özdə çoxsu da yalandan uydurmalardır. Məsələn, elə adam var ki, baxır, qulaq asır, elə bilir ki, sən onu həqiqətən də deyirsən. Sənə deyilən söz həqiqətən də sənə aiddir. Amma əslində onun sənə bir adəti yoxdur. Sonra o bəyənməmək söhbətində də qalanda, hansısa bir müğənni zəng edirsin ki, meyxana deyəndə xoşum gəlmir. Ona qalanda elə YouTube kanalında, kommentarilarda elə görünür ki, çox yazırlar məsələn. Demirəm, şəxsiyyətimizə toxunan nəsə yazırlar, o elə şey ola da bilməz. Amma ola bilər də zövqlər müxtəlifdir. Mənə bəyənən Ruslanı bəyənmir, Ruslanı bəyənən mənə bəyənmir. Ona razılaşmaq lazımdır. Tərlan, bax, ən cavan burada, ən balaca yaşda sənsən, düzdür, yaşda var. Bax, bugün sən Məştəqada balaca bir yer götürmüşsün, uşaqlar gəlir, indi hamı da indi fikirləşir ki, meyxana deyir, meyxana deyir. Biz indi meyxana görəndə, biz meyxananı gedirdik, kaset alırdıq, onda qulaqsır, ya da ki, Hövsəndə toy olurdu, ciyər axşamı olurdu, məsəl ki, gəlirdilər, otururdu, baxırdı, kimsə meyxana deyirdi orada, baxırdı. Bugün uşaqlar baxır efirə ki, meyxana ustadları bugün, yəni onlar üçün var ustadlı da, indi adlarım bir-bir çəkə edə bilərim. Bugün çıxır, deyir, bu müğənninin daha oxumayacaq, bu müğənni yaxşı döyür, bu müğənni qız belə getdi, bu... Deyirlər, avucu, biz də belə edəyək. Biz sözdən çox qalmaqala veririk tanınaqda, yəni qalmaqala üstünlüyü veririk. Səncə soruşan olubmu səndən ki, niyə bugün Pərviz bir-birə, məsəl üçün, uşaqlarda Türkanla oxudu, gəldi bizdə kəndlərə toyda, məsəl üçün, oxudular, indi ayrılı, deyir, oyna toylara gedir. Yəni, bu belə olmalıdır. Yox, əslində, valla... Orada, məsəl üçün, uşaqlar var da, gəlirlər, hərə, necə deyim sizə, hərənin öz səsinə uyğun, hərənin özünə uyğun tərzi var da. İndi
meyxana deyən var ki, alınır onda, meyxana deyən var ki, alınmır onda. Yəni ki, alınmayan belədir ki, hə, səsin yoxdursa, yəni, nöşdəyini, məsəl üçün, Pərvizə baxırsan ki, maşallah, alınır. Yaxşı. Amma düzün deyirdi, ağa, interlan bir özlümü istəmədi, biraz fikirləşdi ki, deyərəm birdən düz alınmaz, istəmədi nəsiz. Sən deyə bilərsin, bugün gündəmdə olan məsələ, vaxtıykən Pərviz bir-birilərin damlayın oxuması və bizim verilişdə gəlib açıqlaması ki, Türkan mənim dostumun toyuna getmədi, bir dənə ona görə mən ayrıldım. Hətta çörəyinə də bahis olmaqdır bir yandan bu ki, məni o ilə duet istəsələr toydu, mən o ilə toya getmərəm. Yəni, bu ən azından Türkanın çörəyinə bahis olmaqdır. Çünki o gəlib oradan 10 manat evinə çörəyi pul aparacaq. Yəni, bugün səncə bu düzdürmü ki, bugün, məsəl üçün, tək ondan söhbət getmirəm. Bir çoxları var ki, kişilər xanımlarla duet oxuyur, sonra bir gün ürək istəmir, hə, və səlam, mən o ilə daha getmirəm toylara, onu da çağıranı deyim, ya mən, ya o. Bu nə qədər düzgündür? Yox, bu düz deyil, mən deyirəm ki, inşallah tezliklə Pərvizlə Türkan toylarda bir yerdə görüşəyə yolları inşallah. İnşallah onları bir yerdə görüşəyə. Mən özdə Pərviz çox istedadlı bir insandı. Mən buradan salamlayıram, çox bir istedadlı. Özdə o mənim sözümdən heç vaxtı çıxmayıb. Sən nə deyirsən? Deyirsən barışmalıdırlar. Mən Pərvizdən xahiş edirəm ki, bu söhbətə son qoyulsun. Özdə çünki başqa adamlar olsaydı danışmazdım. Türkan xanım elə bir qabiliyyətli, qanacaqlı. Özü doğrudan yerini bilən qız. Çox. Mənlə söhbət eləyəndə utanır, qızarır. O hələlikdə təzə-təzə dərir. Yo. Hələ duza gedir. Gör, duzdan qayıdanda nə olacaq hələ. Mən buradan Pərviz Bülbüləyə səslənirəm ki, mənim xətirimi istəyirsənsə, bugündən bu söhbətə son xahiş edirəm. Məclislər davam eləsin. Çünki düz deyirsən, bu çörəkə bahis olmağı da olur. Həm də alınırdı sizdə. Bir yola çıxıblar, Pərvizin maşallah ailəsi, evladı. Heç kim onun adına söz bəzəmir. Heç kim demir ki, amma bax, bu alınırsa, kimsə burada şeytanlıq edir. Şeytan, ortaya girib burada. Özdə onların duetləri çox gözəl alınır. Mən gedirəm evdə, axşamlar qoyuram, qulaq asıram olur. Sən vaxtın da var axşam evə getməyə. Maşallah, sən məclislər, ora-bura, hər sənin vaxtın olur. Olur inşallah. Süb namazına satır. Ruslan, bax, buna görə mi oxumursan qızlarla duet? Bu söz söhbətlərə görə. Yox, valla. Mən bizim başqa bir kanallarda çoxdandan yarışmalarda olur. Orada biz, məsələn, xalq mahnısına meyxana sintez edirik. O heç, onlar başqa. Müqar Əbilov da oxuyub röyə ilə ucaqlar başında, o çoxdan. Mən, məsələn, elə şeylərin həvəsində özüm orada görmürəm, ona gedib can atmıram. Yəni, mən sırf meyxana... Niyə, bugün bax, hər bir istedadlısı, bir xanım gələr, məsələn, tanınmışlardan deyər ki, bir dənə belə bir proyekt edəyək, bir yerdə bütün gün toya getməyəyib. Proyekt edəyək. Əgər alınarsa, mən məmuniyyətlə. Amma meyxana deyən də bir şey deyim sizə, şov biznes nümayəndəsində yalnız iş barədə müttəfiq ola bilər. Yəni, meyxana deyən söz yaza bilər. Amma meyxana deyən şov biznesə girmək, biz nəmin malmaq. Elşəm, bugün meyxana... Buyur, Mirfər, nəsə demək istəyir? Elə meyxana deyən var ki, musiqi, məsələn, bəstəliyir, ona söz yazır, sırf özü üçün özü oxuyur. Amma meyxana deyən də var ki, sırf ona görə musiqi bəstəliyir, nəsə mahnı tapır, hansısa bir ərəb mahnısını, hid mahnısını tapır, məsələn, düzür qoşur ki, sırf şov biznesdə görünmək üçün. Bəstəliyirdim yəni. Pərvizdən başqa kim indi Hindistanlı eləyir? İndi almışsınız, deyəcək Mustafa. Yox, ümumiyyətlə, yəni mən demirəm. Yox, fakt mən bilirəm, ax, bunu deyəcək. Amma bəstəliyirdim yəni. Bayağıdır, bəstəliyirdir, ən azından bəstəkarları ölməzsiz diyorlar. Yəni, meyxana deyən mahnı bəstəliyir. Yox, mən sənə deyim, niyə ki? Bugünləri bəstəkar olmaq o deməkdir ki, mütləqdə ki, bizim elə bəstəkarlarımız olub ki, onlar hər dəfə yadımdan çıxır adını çox üzr istəyirəm. Allah rəhmət eləsin, mahnılar yazıb, özü prokuraturdur, prokuror işləyib, yəni ki... Yox, biz nəyə görürüz? İstəyədad var da, istəyədad var. Düzdür. Ələkbər Tağıyev, yəni ki, bu hindi, bax, Vüqar Mirzəyev var ki, Mirzəyev bizim ham Eltonun mahnısını yazıb, Eyyub Yaqubova, elə mahnılar yazıb ki, amma bu sənəti sevirdim. Mən bir siz nəyə gördüm? O şan şöhrətə görə yazmayıb da, yəni o yazıb ki, oxusunlar bunu. Yox, mən bir siz nəyə gördüm? Yəni, bəstələrindən mahnı not üstündə bəstələr, amma çox meyxanədən not bilmir axı, elə beynində nə gəlir onu. Hara gəlin? Razıyam sizinlə, tam razıyam. Amma meyxanada da bugün elə uşaqlar var ki, cavanlar meyxananın bataqlı vəziyyətinə çevirirlər. Mən YouTube-da hərdən birdən meyxanaya baxım, çıxır da qabağıma, utanıram. Otururlar, daha evdəkiləri hamısını gətirib qoyurlar o toyda. Nə var, nə var ki, orada hoyda hoyda, amma hər şeyində öz yeri var. Olmaz, baxın, bu
Akşın gəlib burada meyxana deyəndə ki, çırıq şalvar giyinirlər, çırıq şalvar da giymək olar. Nə bilim, şortik də giyinib gəzmək olar. Amma meyxananın da adını batıran bir-iki nəfər var da, bir 5-10 nəfər var. Demək olmaz ki, meyxana şu hamısı elə, elə belə daha hörmətləri aşır başlayır. Yox, hər sahədə üz qaralığı var. Batıran var adlarla. Üz qarası hər sahədə var. İstəyir həyat tərzlərlə, istəyir gördüyü işlərlə, istəyir pis-pis əməlləri ilə. Ona görə qatmaq lazımdır. Deyir, meyxana deyənlərin içində çırıq şalvar giyinən yoxdur, şov biznesi də var. Ay baş, onun adı şov biznesi, o şov göstərməlidir. Şalvarın cırmalıdır ki, cırıq. Ki onun şalvarına baxsınlar ki, şovdur da o. Heç vaxt demə, heç vaxt. Ruslarda bir dənə məsələ var. Ona görə də onu irad tutan, məsələn, meyxana deyən, əgər irad tutursa onu, özü o şov biznesi olmamalıdır. Bax, budur səbəb. Ruslandan bir ifa alaq, sonra söhbətlərimiz davam edəcək. Buyursun, Ruslan. Dərd o dərddir ki, dəyərdi duyğular sənin adınla bağlanardı bir zaman mənim. Səadətim düşündüyüm qadınla bağlanardı, çox dəyişmişik. Nə sevgimiz qalıb daha, nə xatirə, nə duyğu, çox dəyişmişik. Son görüş günü İçimdə bir sızıltı vardı, sən də hiss edirdin ayrılaq deyil. Ümidlərim qırıldığında durmadan gedirdin, ağrı çəkmişik. Bu ayrılıqda çox qozalmışıqsa, az zamanda çox dəyişmişik. Düşünmədən biz sevincimizdən ayrı qaldıq. Düşünmədən ayrılan nə gördük, ibrət aldıq. Düşünmədən qəlbi bir baxışla dərdə saldıq. Düşünmədən keçmişik bu istirablı günləri. Heç düşünmədik, çox dəyişmişik. Sən də hiss edirdin ayrılaq deyil. Ümidlərim qırıldığında durmadan gedirdin, ağrı çəkmişik. Bu ayrılıqda çox qozalmışıqsa, az zamanda çox dəyişmişik. Düşünmədən biz sevincimizdən ayrı qaldıq. Düşünmədən ayrılan nə gördük, ibrət aldıq. Düşünmədən qəlbi bir baxışla dərdə saldıq. Düşünmədən keçmişik bu istirablı günləri. Heç düşünmədik, çox dəyişmişik. Tez tez görünürsən gözəsən, görünür ki
yağış altında sevirsen gezesen, ben de sen tek yağışın hestesiyem. Görünür ki yağış altında sevirsen gezesen, ben de sen tek yağışın hestesiyem. Mene bak bir bakışın hestesiyem. O gülen gül üzünün hestesiyem, ala gözlüm gözünün hestesiyem. Hesreti kov aradan, gelmeni dindir arada, möhtazam bir sözünün hestesiyem. O gülen gül üzünün hestesiyem, ala gözlüm gözünün hestesiyem. Hesreti kov aradan, gelmeni dindir arada, möhtazam bir sözünün hestesiyem. Möhtazam bir sözünün hestesiyem. Ayrılığın bitmeyi yok, güssesi sox. Can alan yarın uzun tellerinin xəstəsiyəm. Bu uzun ayrılığın bitmeyi yok, güssesi sox. Can alan yarın uzun tellerinin xəstəsiyəm. Yüz həkimin əli dəysə yarama məlhəmi yox, mən onun əllərinin xəstəsiyəm. Yüz həkimin əli dəysə yarama məlhəmi yox, mən onun əllərinin xəstəsiyəm. O uzun tellərinin xəstəsiyəm. O gülən gül üzünün xəstəsiyəm, ala gözlüm gözünün xəstəsiyəm. Həsrəti qov aradan, gəlməni dindir arada, möhtazam bir sözünün xəstəsiyəm. O gülən gül üzünün xəstəsiyəm, ala gözlüm gözünün xəstəsiyəm. Həsrəti qov aradan, gəlməni dindir arada, möhtazam bir sözünün xəstəsiyəm. Möhtazam bir sözünün xəstəsiyəm. Bir vəfasız gözəlin xəstəsiyəm, bir də şeirin qəzəlin xəstəsiyəm. Bir vəfasız gözəlin xəstəsiyəm, bir də şeirin qəzəlin xəstəsiyəm. Gəlin, bu ruhda da davam edir. Əgər xəstəsiyəm dedisə, bir dənə oradan bizi müşahidə edəsin. Dostumuz kimdir? Gəlib deyin də, bax, sizə görə əziyyət çəkib gəlib. Etimad. Etimad. Mehmanın çörəyinə bahis olan etimad. Heç də olmaz, cavanlara yol versin. Mehman ucaq, axır vaxtlar verilişə sonra çəkilir. Ucaq, qonaq gəlirlər. Aytəkin o gün gəyib mehman gələyib. Sonra deyirəm, ay, olmaz. Gəlin, elə bax, xəstəsiyəm dedim. Bir dənə də qafiyə qoşun elə buna, qısaca bir canlı bir şey deyin. Elə xəstəsiyəmləndir. Gələ, nə qafiyə istəyirsiniz, buyurun. Sırtına vurun meclisi meydanıma, sonra baxarsız mənim imkanıma. Xəstəni qoy, mən çağırım yanıma. Xəstə üçün dərman olubdu burada. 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 Qozalsın, cavanlar da sənə qoşulub uzalsın. Xəstə gəlib ki, yanıva sağalsın. Gör nələrə imkan olubdu burada. Gör nələrə imkan olubdu burada. Həmişə gözəl meydan olubdu burada. Həmişə gözəl meydan olubdu burada. Bu yolu gələn, bu yolu yuzdur, soraq, soraq gələk biz. Bu yolu gələk, soraq, soraq gələk biz. Bu verilişə çoxdur, maraq gələk biz. Bizi də dəvət ödün, qonaq gələk biz. Ağa o qədər mehman olubdu burada. Ağa o qədər mehman olubdu burada. Xəstə üçün dərman olubdu burada. Xəstə üçün dərman olubdu burada. Başqa yerə, başqa məskənə baxma. Dostu atıb bir də düşmənə baxma. İç dəfə sən söz dinəm mənə baxma. Düz üç dəfə Ruslan olubdu burada. Düz üç dəfə Ruslan olubdu burada. Xəstə üçün dərman olubdu burada. Xəstə üçün dərman olubdu burada. Hə, səni bilmə deyəndə vurnuqmısan. Açan deyib haşiyədən çıxmısan. Sən təkcə ağa Mirzəyə röş baxmısan. Keçən zəfər tərlan olubdu burada. Onunla tərlan olubdu burada. Xəstə üçün dərman olubdu burada. Xəstə üçün dərman olubdu burada. Çağırıblar məclisə.
məclisə dairləri tolik qurub bir belə tədbirləri sağ olsun ki çağırır şairləri xalqıma söz əhsan olubdu burada xalqıma söz əhsan olubdu burada o qədər üçün dərman olubdu burada o qədər belə meydan olubdu burada amir sənim gəlin baxın sətrinə amir sənim gəlin baxın sətrinə o da baxıbdı güllərinin ətrinə amir sənim bağışlayın xətrinə hansısa bir nöqsan olubdu burada hansısa bir nöqsan olubdu burada xəstə üçün dərman olubdu burada xəstə üçün dərman olubdu burada ömrü dostlar ilə qohumdan sürüb ömrü dostu ilə qohumdan sürüb qoca şov biznesdə divarlar hölüb tolik elə xeyri xalq işlər görüb çoxu gəlib müsəlman olubdu burada çoxu gəlib müsəlman olubdu burada həmişə gözəl meydan olubdu burada həmişə gözəl meydan olubdu burada Fətərlan sənin söz və el yerik maraq gözəl yerdə durmuşuq cınaq cınaq gəlsən də bu verilişə məndən qabaq adım o qədər elan olubdu burada adım o qədər elan olubdu burada xəstə üçün dərman olubdu burada xəstə üçün dərman elədim cuman xeyirxahlar həmişə olurlar təkam Xəzər TV qapısını açıb hər zaman bütün Azərbaycan olubdu burada bütün Azərbaycan olubdu burada Xəstə üçün dərman olubdu burada Xəstə üçün dərman olubdu burada Sözünlə razıyam elə bu səfərdə Yəni razıyam elə o qədərdə Razıyam yəni sənlə bir qədərdə O qədər şairlər görmüşəm Xəzərdə Olmayan Qəzəlxan olubdu burada Olmayan Qəzəlxan olubdu burada O qədər bələm meydan olubdu Ay sən elə bilmə mənim ürəyim şahdə gül Bunlar hələm tələbədür ustadə gül Xəzər TV Mirfəridə yatdə gül Mənim ürəyim hər an olubdu burada Mənim ürəyim hər an olubdu burada O qədər bələm meydan olubdu burada Alkışladım maraqlı söhbət gedib Ortalıqda gör necə hörmət gedib Özüm ölüm meyxana dəhşət gedib Haçan ki bu oğlan olubdu burada Haçan ki bu oğlan olubdu burada Xəstə üçün dərman olubdu burada Sırıya duyun qol qola qoldan keçən Sağdaşını ötübdü soldan keçən Bıra çıxa bilməz axı yoldan keçən Yerini bilən insan olubdu burada Yerini bilən insan olubdu burada Xəstə üçün dərman olubdu Məndəki insanı dəyəri görüblər Arifin gözündə nəzəri görüblər Coşub daşanlardı Xəzəri görüblər Gəlib sakit oxuyan olubdu burada Gəlib sakit oxuyan olubdu burada Mənim olmayıb hələ vırnıqdığım Yəni deyib haşiyədən çıxdığım Bir buna bax toylarda sıxdığım Durub məçin aslan olubdu burada Durub məçin aslan olubdu burada Yaratmışıq gör necə meydan qaqaş Bayaq tozlu növbəni Ruslan qaqaş Bayaq tozlu növbəni Ruslan qaqaş Getdin onun dalizə tərlan qaqaş Axı səliqə səhman olubdu burada Axı səliqə səhman olubdu burada Həmişə bu cür meydan olubdu burada Xəstə üçün dərman olubdu burada Sözümü dedim əlimə qoluma baxmıram Mənə təbim gələndə soluma baxmıram Gəldi təbim sağıma soluma baxmıram Mənə təbim beş atlan olubdu burada Mənə təbim beş atlan olubdu Sən burada Sən elə bilmə sən etdə vırnıxmışam Sən kimi çox şairləri yıxmışam Mən sıxılmamışam həmişə sıxmışam Məndə başqa atsan olubdu burada Məndə başqa atsan olubdu burada O qədər belə meydan olubdu burada Biz sunağa Mirzə qonaqlıq eləyib Reyliyib insan sağlıq eləyib Ruslan növbə kəsib uşaqlıq eləyib Laf elə bilginə qan olubdu burada Laf elə bilginə qan olubdu burada Çoxsa ağı zəhər deyib meyxana Bunlar da bir təhər deyib meyxana Ağa Mirzə səhər deyib meyxana Gəlib səhər səhər deyib meyxana Tolik
gözü de heyran olubdu burada. Soli gözü de heyran olubdu burada. Hasta için derman olubdu burada. Derman olubdu. Sağ ol ağa. Çok sağ olun. Minnettarım. Doğrudan da sər-sər bax belə meyxanalar demək. Bu özü bir Allah tərəfindən verilən bir istedaddır bizim meyxana ustadlarımıza ki, doğrudan da hər bir mövzuda, hər bir mövzuya söz deyə bilər. Amma bizim də mövzudan əlavə sponsorlarımız var. Gəlin, mən verilişimizin sponsorlarına təşəkkürümü bildirim. Verilişimizin baş sponsoru Femina Xəz. Dəri qədriyəsidir. 20 ildən artıqdır ki, Azərbaycanda fəaliyyət göstərir. Femina biliriz ki, Avropa və Asiya ölkələrində hər il keçirilən sərgilərdən ekskluziv modelləri gətirir və xanımlarımızın ixtiyarına verir. İndidən biləsiniz ki, 2020-ci ilin modelləri artıq Feminada sizin yolunuzu gözləyir. Bəylərimiz üçün də Feminada istənilən növ, ölçüdə və rəngdə xəz və dəri geyimləri var ki, siz də gedib orada həm özünüz üçün, həm də ailəviz üçün gözəl geyimlər, xəz və dəri geyimləri ala bilərsiniz. Verilişimizin xüsusi sponsoru olan Kratos'a təşəkkürümü bildirirəm ki, Kratos Bakıda açılan restoranlar arasında ən sevilən bir məkandır. Çünki Bakıya gələn turistlərin və Bakı sakinləri hər axşam orada olurlar. Çünki gözəl şov proqram var. Estradamızın tanınmış simaları orada çıxış edir. Azərbaycan və Avropa mətbəxtinin ən ləzziz yeməklərini peşəkar aşbazlar hazırlayır. Mükəmməl akustika, dizayn və ən əsasındakı yadda qalan günlərimizi keçirtmək üçün ən gözəl məkandır. 055-206-0805 050-555-8080 nömrəsinə zəng vurmağınız yetərlidir. Növbəti xüsusi sponsorumuz isə VIP Eko'dur. Elnura xanım Mustafayeva 8 ildən artıqdır ki, VIP Eko'nun rəhbəridir. Ən uğurlu həkimlərdən biridir ki, 32 il 52 yaşında bir xanımı ilk öncə Allahın, sonra da öz birliklərinin nəticəsində evlad sahibi elədi. Siz də peşəkarlara müraciət edin. Onlardan da biri Elnura xanım Mustafayevadır. 055-617-2040. Xoşbəxt gələcək üçün sonsuzluğa son qoyaq. Növbəti sponsorumuz Karaca. Karaca payızın ən gözəl fürsətləri var. Karaca hər zaman evdar xanımları, təzə ailə quran xanımları düşünərək yenə də endirimlərimizi cızdı. Qazanlarımız cızılmır, çünki biogranitdir, qiymətlərimiz cızıldı. İndi 7 parça biogranit qazan dəsti ayda cəmi 17 manat 60 qəpik yox, 9 manat 90 qəpikdir. Üstəlik 2 il qarantiyyilədir. Karacadan paylaşacağımız elə çox şeylər var. Patrontumlara təşəkkürümü bildirmək istəyirəm ki, patrontumlar 4D texnologiyası ilə hazırlanır, qabığı duzlanmadan. Ləpənin birbaşa özünün duzlanması ilə ərsəyə gələn dəniz duzlu dadlı patrontumları bütün marketlərdə var və patrontumların dadından niyə doymursunuz? Çünki başqa tumlardan fərqli olaraq qablamada saxlama müddəti cəmi 3 aydır. Patrontumlarının bir çox çeşidləri və suxariləri ağzınızın dadını hər zaman dəyişəcək. Ona görə bütün marketlərdən də ala bilərsiniz. Embavut isə Azərbaycanın ən böyük mebel şəbəkəsinə adı daxildir və mən həmişə 55 filial deyirdim. Biləsiniz ki, 57 filialımız var, 2 filialımız da açıldı. Baxın, əgər mebelin topdan satış qiyməti, məsəl üçün, 1000 manatdırsa, onu tükana gətirib 1600-ə, 1500-ə, 1800-ə qoyurlar. Topdan satış qiyməti bütün mebelləri Hindidən alın qızlarımız üçün cehizliyik və çatdırılma, quraşdırılma var. Əsasdır ki, o da 126-ya zəng vururum. Sizə bütün məlumatları deyəcəyik və mağazalarımızda 57 mağazanın 57-sində də faizsiz kredit kampaniyamız davam edir. Bütün cehizi alın, hesablayın, məsəl üçün bir yerdə 3-4 min edir. Onu böləcəklə faizsiz kreditlə hissə-hissə toydan sonra da ödəməyə başlayacaqız. Növbəti sponsorumuz Uşaq Stenyan'dır. Biz təşəkkürümüzü ona bildiririk ki, çünki Uşaq Stenyan'ın yuyucu tozları, şampunları, maya sabunları, gelləri, hovuz üçün köpükləri, bədən üçün südləri, kosmetik yağları, eyni zamanda qab yumaq üçün gel və digər təmizlik vasitələri sizin evladınızın sağlam böyüməsində ən böyük yardımcı və vasitəçidir. Biləsiniz ki, bütün marketlərdən və apteklərdən Uşaq Stenyan'ın məhsullarını əldə edə bilərsiniz. Evrolüksə mən təşəkkürümü bildirmək istəyirəm ki, uzun illərdir Azərbaycan xalqına çox keyfiyyətli məişət texnikalarını təqdim edirlər. 18 ay faizsiz, ilkin ödənişsiz, hissə-hissə ödəməklə ala bilərsiniz. Cehiz seçdiyiniz məişət əşyalarına ayda cəmi 123 manatdan başlayan qiymətlərlə əldə edəcəksiniz. Evrolüksdən nağd alışda paketə uyğun olaraq 120 parçalıq qaşıq dəsti və 24 parça qazan dəsti sizə hədiyyə olacaq. Növbəti sponsorumuz Xətai Estetik Klinikasında plastik estetik əməliyyatların yüksək ixtisaslı doktoru Sami tərəfindən icra olunur. Klinikada rinoplastik əməliyyatı ən son metod ultrasonik üsulla həyata keçirilir. Bununla yanaşı açıq və qapalı üsulla da burun əməliyyatları da keçirilir. Bu əməliyyatlarda çəkicdən istifadə edilmədiyi üçün ağrısız, göyərtisiz, ideal buruna sahib olmaq mümkündür. 012-490-83-61 mobil telefonu 050-245-85-60. Park Boulevard'da isə həm gedib gəzəcəksiniz,
siz həm alışveriş edəcəksiniz, həm də 50 manatlıq alışveriş etdiyinizdə, yəni onu bir günə, iki günə, üç günə yığdığınızda, sentyabrın 15-dən dekabrın 25-nə qədər daha çox qazandıran alışveriş lotereyasının siz də iştirakçısı olacaqsınız. Uduşda Mbavuddan 3 ədəd mebel dəsti, 5 ədəd Apple iPhone telefonu, 10 ədəd velosiped və Skoda Karoq avtomobili var. Siz də gedin, lap hissə-hissə oradan nə bilim, yemək alın, nə salın, 50 matlıq yığın, gedin verin orada bizim şöbələrimiz var. Orada lotereyada siz də şanslı qaliblərdən olun. Lalə xanım Lətifova Azərbaycanda ən öndə gedən varikoz xəstələri üzrə uzmandır və Lalə xanım varikoz xəstələrinin müalicəsini müasir texnologiya ilə həyata keçirir. Narkozsuz, kəsiksiz, ağrısız, xüsusi dərman maddələrini venalara yerləşdirməsi ilə varikozdan azad olur. Noyabrın 12-sindən 22-sinə qədər müraciət edənlərə venaların Doppler müayinəsi pulsuz olacaq. Tibb Universitetinin tədris cərrahiyyə klinikasında 11-ci mərtəbəsindədir Lalə xanım Lətifovanın qəbulu 070-278-85-54. Təşəkkürümü bildirirəm mən verişimizin sponsorlarına. İndi isə istəyirəm sözü verək də Mirfəridə. Mirfərid, yeni ifadə. Bir neçə kanalda oxumuşam, amma Xəzər TV-də birinci dəfə də oxumuşam. Birinci dəfədir. Sözləri musiqi, sözləri özün yazırsan. Bəli, sözlər də özümündür, musiqi də özümündür. Siz niyə başqa yerə xeyir vermişsiniz? Özünüz yazıb, özünüz də oxuyursunuz. Elə özümüzdə qalsa yaxşıdır. Valla, bizdə var ya, müğənni deyirik, sözlə özüm yazıram, arajrovka da özüm edirəm, hər şey özündür. Yox, elə mahnı var ki, yazırsan onu, bir də görsən, gəlirsən, yazırsan musiqisini, sözlərini, görsən ki, sən bunu oxusan, elə də yaxşı alınmıyor. Gəl səndən ifalıq, sonra da mən sualım var, bunu da fikirləşim. Niyə meyxana heç vaxt trendə düşmür, yəni tək ifavuz? Yəni, mütləq qızla oxuyanda trendə düşürlər, şap-başap 1 milyon, bilmirəm, bu haradan gəl 1 milyon, 2 milyon, elə bil ki, kartoşkasla yığırlar, gətirirlər. Ona görə gəlin, Mirfəriddən ifalıq, sonra da bu söhbətimizi müzakirə edək. Buyurun, Mirfərid. Cavan vaxtı sevdim iki qız, mən ağılsız. Ona görə qaldım belə yalqız, mən ağılsız. Cavan vaxtı sevdim iki qız, mən ağılsız. Ona görə qaldım belə yalqız, mən ağılsız. Adama deyərlər ki, sevirsən səbirinsə. Bir əldə tutdum iki qarpız, mən ağılsız. Adama deyərlər ki, sevirsən səbirinsə. Bir əldə tutdum iki qarpız, mən ağılsız. Bir əldə tutdum iki qarpız, mən ağılsız. Sevdiyim insanla qalardım. Küsərdi inci yerdi mən könlün alardım. Kaş birinci sevdiyim insanla qalardım. Küsərdi inci yerdi mən könlün alardım. Kim nə bilir bəlkə də xoşbəxt olardım. Səhv elədim saysız əsamsız mən ağılsız. Kim nə bilir bəlkə də xoşbəxt olardım. Səhv elədim saysız əsamsız mən ağılsız. Səhv elədim saysız əsamsız mən ağılsız. Cavan vaxtı sevdim iki qız mən ağılsız. Ona görə qaldım belə yalqız mən ağılsız. Cavan vaxtı sevdim iki qız mən ağılsız. Ona görə qaldım belə yalqız mən ağılsız. Adama deyərlər ki, sevirsən səbirinsə. Bir əldə tutdum iki qarpız mən ağılsız. Adama deyərlər ki, sevirsən səbirinsə. Bir əldə tutdum iki qarpız mən ağılsız. Bir əldə tutdum iki qarpız mən ağılsız.
düşündüyüzə xəyallarda azardın. Onsuz olan bəxtimi, taleyimi pozardın. Mən onu düşündüyüzə xəyallarda azardın. Onsuz olan bəxtimi, taleyimi pozardın. Bu tez bitən eşqə böyük nağıl yazardın. Adını qoyardım sən ağılsız, mən ağılsız. Bu tez bitən eşqə böyük nağıl yazardın. Adını qoyardım sən ağılsız, mən ağılsız. Adını qoyardım sən ağılsız, mən ağılsız. Cavan vaxtı sevdim iki qız, mən ağılsız. Ona görə qaldım belə yalqız, mən ağılsız. Cavan vaxtı sevdim iki qız, mən ağılsız. Ona görə qaldım belə yalqız, mən ağılsız. Adama deyərlər ki, sevirsən səbirinsə. Bir əlikdə tutdum iki qarpız, mən ağılsız. Adama deyərlər ki, sevirsən səbirinsə. Bir əlikdə tutdum iki qarpız, mən ağılsız. Bir əlikdə tutdum iki qarpız, mən ağılsız. Ona görə də atalar düz deyib ki, adam bir əldə iki qarpız tutmaz, çünki ikisindən də olar. Amma bizim məzi müğənnilər var ki, qoltuqlarının altına o qədər qarpız yığırlar efirə gələndə. Hələ mənə deyir, mənə tərifləyəndə bir az tərif edirəm, amma sən mən tərif edirəm. Cəma baxıb deməyəcək ki, ay Tolik, sən kimə gəlirsən, bu, sən kimə burada şeşkoşa gəlirsən, biz bilmirik, bəyəm. Bayaq bir sual verdim, niyə bu trenddə mən görmədim ki, bir meyxana deyən, bax, qəşək mahallar oxuyursunuz da, bunlar trend olsun. Ya bu kişi meyxana deyən qadınla deməlidir, oxumalıdır ki, bu trendə düşsün. Ya da bu qadınlar gəlir kiminlə işləsinlər ki, o YouTube işlərinə baxan olsun. Amma maşallah baxışlarımız da var. Niyə? Bizdə niyə meyxana trendi düşmür? Birincisi, bizim meyxana o qədər gözəl bir sənətdir ki, heç vaxtı dəbdən düşməyən sənətdir. Nə bizim sənətçilərimiz dəbdən düşür, nə bizim meyxanamız dəbdən düşür. Amma o trendə düşən 1 milyon, 2 milyon, 7 milyon, 10 milyon bir ildən sonra onları soruşacaqlar ki, bir nəfər var idi, belə mahnı oxuyur deyə. Haradadır o, görəsən o? Hə, heç nə, filan yerdə yaşayır, nə bilim, getdi Kamçatkada alver edir, nə bilim. Valih, bax, deyirsən ki, bizim sənətimiz gündəmdən düşmür. Səncə bugün kim var ki, meyxana aləmindən uzaqlaşıb, amma onun yeri burada göstənir? Məsələn, meyxana demir də, dayı. Deyir, məsəl üçün də... Namik Qaraçoy. Namik. Başqa var, kimlər var? Başqa uzaqlaşan o qədər yoxdur. Özü. Niyə? Elə adam var ki, meyxana demir, adı yadımdan çıxır. Pərviz, məsələn, Pərviz Bülbülə. Pərvizə bilirsən, nə boyda ehtiyac var meyxana aləmində? Pərviz gəlmir sizinlə ki, hər axşamların satlarına meyxana demir. Lazım olanda gəlir. Lazım olanda deyəndə ki. Yəni, ürək sevərmək kimi gedir. Amma məsələn, kommentariyaların çoxsunda, məsələn, xirdarla Pərvizi tələb edirlər, istəyirlər toylarda olsun. Sadəcə özü gedmir də, indi özü şəxsi işidir. Amma Namiq Qaraçuxun hər yerdə yeri görürsən. Məndən şəxsən soruşur. Bax, Vüqar Əbilovdur, mən məsəl üçün deyirəm ki, Vüqar bir az uzaqlaşıb meyxanadan elə bilir ki... Yox, gedir, məsəl üçün toylarda olur bizi ilə. Siz toy verin, geçsin. Meyxana elə bir şeydir ki, toy, uzaqlaşma mümkün deyil. Biz istəyəm, toy, mən o bəyəki fikrimi bir deyə sona çatdırım. Bax, təkcə Həzi Ağa Mirzə burada olduğuna görə demirəm, amma elə Vüqar olsun, elə Allah Həzi Kərimə şəfa versin. Amin. Bizim sənətin yaşlı nümayəndələr, demək olar ki, ən yaşlılardır. İndi Mehman Əhmədi var, bizdən yaşlı çox. Bir dənə başqa bir sənət nümayəndə Azərbaycan, məsələn, şov biznesdə o mahnılar ki, partiyib, onların mahnıları vaxtı ikən. İndi bizim o böyük sənətkarlarımız var, onları xalqdan, onlar başqa. Ağamirizə qədər, məsələn, maşallah gündəmdə olsunlar, ya yadda qalsınlar, ya Azərbaycanın hər yerində geçsin. Bizim sənət elə bir sənət ki... Ağamirizə trend deyil, brenddir. Brenddir. Brend başqadır, trend başqadır. Qafiyə dedin, ha. Qafiyə dedin, ha. Qafiyə dedin, ha, bu da. Trend brenddir. Trendlər özünüz bir köpü kimi də çıxdı. Hər ay öz sayəsində brenddir. Bax, Ağa Kərim doğrudan brenddir. İllərlə efirə çıxmasa, təzə meyxana deməsə də, meyxana deyəndə ilk Ağa Kərim, Ağa Mirzə. Bunların ucu adı brend olub. Yəni, bizim öz bazarımız, öz müştərimiz. Onlar da heç indirmə düşmürlər. Amma müğənnilər var ki, bəzən indirmə düşmürlər. Yaxşı şeiriyyətiniz var, qəzəllər deyirsiniz, yəni qısaca da olsa. Gəlin bir dənə oradan Nurlan bir dənə, kimi deyəcək ifa? Nurlan, sən? Amma ikisiniz də qoşulunda, yəni sintez yaradığında sizdə. Yaz naməyə sözlər və bizə gəlmə, amandır. Yaz naməyə sözlər və bizə gəlmə, amandır.
Saçlarıma düşüb qar məni görsən tanımazsan. Vaxt vardı səndən əziz kimsə yox idi. Vaxt vardı mənə səndən əziz kimsə yox idi. Ey istədiyim yar məni görsən tanımazsan. Aldım sorağın sən məni pünhanı gezirsən. Xəlbət nədir, aşkar məni görsən tanımazsan. Hiss eyləmədün bircə kərəm üz-üzə gəldik. Hiss eyləmədün bircə kərəm üz-üzə gəldik. Min dəfə də təkrar məni görsən tanımazsan. Görməzsən ağam Mirzəni bu məsləhətimdir. Eşqün elədi xar məni görsən tanımazsan. Sağ ol. Şad olur sizlə ürəyimiz belə bir gündə bizim. Şad olur sizlə ürəyimiz belə bir gündə bizim. Bir olur arzu diləyimiz belə bir gündə bizim. Bizə biganə olanlar bizə lazım da deyil. Hələ dostlardır gələyimiz belə bir gündə bizim. Düşəndə dar günə xatırlayırıq biz bu günü. Kəsilir birgə çörəyimiz belə bir gündə bizim. Bu təsadüf ola bilməz. Bura gəldiysə gərək, deyə bir-birinə köməyimiz belə bir gündə bizim. Həyatda fəxr edirik sizin tək insanlar ilə. Dağa söykəndi kürəyimiz belə bir gündə bizim. Sizə Allah kömək olsun. Siz olmasanız birdən, kim olar arxa dirəyimiz belə bir gündə bizim. Gərə gəlşən. Belə insanlara minnətdar olaq, dəyərlənirsə əməyimiz belə bir gündə bizim. Çox sağ ol. Ürək yardan nigarandır, nə vaxtdır bir xəbər yoxdur. Üzülmüş artıq ümidim, əlamətdən əsər yoxdur. Gəzirdik eşqi bağında, mən idim bir də yar idi. Demə röya imiş bunlar, ayıldım ki səhər yoxdur. Nə Leyla böylə dərd vermiş, nə Məcnun böylə dərd çəkmiş. Mənim tək dərd çəkən yalnız mənəm, məndən betər yoxdur. Səni, Leyla, bu hüsni ilə görən məzmun olur bir şək ki, bu hüsni vəzahətdə sənə bənzər bəşər yoxdur. Kimə şərh eyləyim, bilməm mükəddər surəti halım. Nə canda taqətim vardır, nə məndə bir nəfər yoxdur. Vüsalı eşqi bağın külxən etmiş ateşi ahım. Nə sud ol bağı gülxəndən ki, onda bəhri bər yoxdur. Ürək yardan nicarandı, nə vaxtdır bir xəbər yoxdur. Üzülmüş artıq ümidi, əlamətdən əsər yoxdur. Yaman hiss edirəm soyuqluğunu. Günəş oğurlayıb istiliyini. Bu soyuq biraz da ağırlaşdırır canımın sağalmaz xəstəliyini. Soyuqlar artırıb ağırlarımı. Durub pəncərədən baxa bilmirəm, qapıda ayrılıq gözləyir məni. Qorxudan bu yerdən çıxa bilmirəm. Bilirsən, çox böyük ehtiyacım var. Bu uşaq başımı qarışdırasan, yağışlı havada yuxuma gəlib məni bu payızla barışdırasan. Ayrılıq küləyi qapımı döyür. Qaçır sevənlərin gecə yuxusu, yağışa qarışıb gözümün yaşı, ruhuma yayılıb payız qoxusu, ruhuma yayılıb payız qoxusu. Bu ömür
təkliyə yaramır nəsə. Qoşulub birinə yaşamaq olar, dünya yaşamalı yer olmasa da onun xatirinə yaşamaq olar. Elə bir yer ola gecə yatasan, oyanıb hər səhər tezdən itəsən, bir qadın sevəsən gözləri qara girib gözlərinə gözdən itəsən. O möhkəm əli ilə əlindən tutub, hamının əlindən qurtarsın səni, gələndə xoşbəxtlik gətirsin sənə, gedəndə özü ilə aparsın səni. O qadın əlini telinə çəksin, qəlbinin sevincin çəkib getməsin, sənə bir səadət sarayı tiksin, tikdiyin komanı söküb getməsin. Ruhunu hamıdan qorumaq üçün bir məhbəs divarı hörməyə gəlsin, sən onun dərdindən ölüb gedəsən, o sənin qəbrini görməyə gəlsin. Ey dəli məcnun yenə yoxdurmu Leyladan xəbər? Xar olursan hicridən verdikcə səhradan xəbər. Qəlbidən məskunlaşan bir öylə varlıqdır ki, eşq Yusifə röya ilən vermiş Züleyxadan xəbər. Kaş mənim də könlümün sevdası möcüz göstərə, bi xəbər canan tuta başımda qovqadan xəbər. Tellərin gördükcə yarın sanki qəlbin telləri, bir kəman tək inləyir verdikcə sevdadan xəbər. Qəlbimi bülbül kimi xar eyliyib qəmgin qəfəs, dərdimi məndən deyil gəl al bu şeydadan xəbər. Cəhd elə tərlana cəhd eylə ki yaz şeiri şairlər kimi, dinləyərkən zövq alaq verdikcə mənadan xəbər. Dinləyərkən zövq alaq verdikcə mənadan xəbər. Var olasın. Bilmən bu xuda neyməti hər yanda var ikən, həm torpağın üstündə, həm ümmanda var ikən, bir-birinə köməklik sözü Quranda var ikən, nə üçün bu müsəlmana müsəlman kömək olmur? Çoxdur sözü məhsus ki, hamısın demək olmur. Ey şux, nə zaman bəs mənə həmdəm olacaqsan? Dilbər dedi, mümkünmü bu tənha qalacaqsan? Mənsiz də dedim, anla ki, vaxtsız solacaqsan. Bir qönçə baxımsız qala, ondan çiçək olmur. Çoxdur sözü məhsus ki, hamısın demək olmur. Qiymətli mənim üçün bu cahanda düzü sözdür. Qiymətli nəsə varsa da sözdən özü sözdür. Əsli kişi o kəsdir ki, hər bir sözü sözdür. Söz var acıdır, heç onu balla yemək olmur. Çoxdur sözü məhsus ki, hamısın demək olmur. Bu qəlb dediyin yerdə məhəbbət gərək olsun. Mərdliklə, dəyanətlə, cəsarət gərək olsun. Həm haqqı ədalətlə, səxavət gərək olsun. Boş-boşda döyünməklə ürəkdən ürək olmur. Çoxdur sözü məhsus ki, hamısın demək olmur. Öz aləmin aləmdə gərək qursun ürəklər, haqqın keşiyində həmişə dursun ürəklər, insanlığa xidmətlə gərək vursun ürəklər, sussun o ürək heç kəsə heç vaxt gərək olmur. Çoxdur sözü məhsus ki, hamısın demək olmur. Çoxdur sözü məhsus ki, hamısın demək olmur. Doğrudan da insan bəzən sözlərdə də özünü tapa bilir. Amma bugün bəzi cavanlarımız inciməsin. Mən onların heç kimi ruhdan salmaq istəmirəm. Amma bəzən oxunan ifalarda sözlər o qədər bəsit olur ki, baxırsan, nə bilim, şap edə bilir şubdadır, şub edə bilir şapdadır, şapba şurub edir. Tək oxuyur, tək ki, bir sənəcə, elə tək oxusun, ona hayfım da gəlir. Ona deyirəm ki, burada keçirdiyim vaxtı ayıftə, qonaq çağırırıq səni. Amma oxu, suyu atırsan hələ. Hədə, bilsən necə, nə sənətlə hörmət, bilsən kənardan özünə baxa bilmir. Mən hər bu veriş qutarır, əcə,
gedirəm, ya yuxarıda bu verişə baxıram, ya axşam olsa da oturub verişə baxıram ki, Tolik, bugün nə səhv elədin? Bunu gələn səfər eləmə, ya. Məsəl üçün, bəzən sözləri çox deyirdim, nəsə. Amma bunlar düşünmürlər ki, bunlar xalq, öz də gəlir deyir ki, mən xalqım toylarına çağırır. Fikirləşirəm, ay Allah, qurban olma xalqıma. Sən nəyə görə çağırır? Anzımanovun sözünə görə çağırır ki, bu sözlər elə bir bazardan gedirsən, kartuşkanı yaxşısını alarsın, hə, həcə. Yəni, yeməyə insan yaxşısını alar, geyimin də yaxşısın. Bəs bunlar ağızdan söz verir, bıraxırlar, nə bilməyim? Sözü... Tolik, bizim vaxtımız olar. Hələ var vaxtımıza. Hindi istəmirəm, prosto. İkinci bu, hələ üçüncü blokumuz var bizim, var. Gözləyirəm. Neyinə mi istəyəcəksiniz, deyin. Mənim iradım var meyxana deyənlərim. Hələ deməyin onda bunu. Üçüncü istəyə deyərsə olar. 99%. Bir o mahnıların mövzusuna bir də qayıdaq. Mən mahnı oxuma istəyən adamlara demək istəyirəm bəzilərinə. Təzə sözdən oxusunlar. Məsəl üçün, indi dövr dəyişib. Amma türklərdə, məsələn, görəm, Bağdad mahnısı var. Orada deyir ki, yenə səni sevməkdən başqa heç nə yapmadım bugün. Nə qəzetə oxudum, nə bilim, nə inədim. Bu sözlərin şirinliklərindən istifadə edib. Ancaq eyni mövzudur. Yar mənə atdı, getdi. Sevmədi, buraxdı, nə bilim, tənha qaldım, getdim. Evli kişi sevirəm, kişi məni sevmir. Pulu yoxdur kişinin, bankrot oldu. Valla, mövzu eynidir ya. Eyni şeydir. Gəlin onda biz indi ifa alaq. Elə Elşən Balaxanlıdan bir ifa alaq. Sonra reklamlara bağlanır. Reklamlardan sonra görək, hacının meyxanaçılara nə iradı var, onu mütləqdir ki, burada biləcəyiz. Buyurun. Bugünkü gün vardı bizim qismətimizdə, xoş arzular cəmlənibdü niyyətimizdə. Hər kəsin hər bir qonağın nur var üzündə, xüsusən də bizim səbəbkarın özündə. Seyr eləyir gözlərimiz, sevinir ürəyimiz, şükür keçibdür həyata arzu diləyimiz. Gözlərimiz sevinir ürəyimiz, şükür keçibdür həyata arzu diləyimiz. Xoş arzular diləyək biz, ətrafa nur çiləyək biz, deyək güləyək, rəqs eləyək biz. Xoş arzular diləyək biz, ətrafa nur çiləyək biz, deyək güləyək, rəqs eləyək biz. Hamı sevincək, nə gözəl gündür bugün, deyək mübarək, nə gözəl gündür bugün. Hamı sevincək, nə gözəl gündür bugün, deyək mübarək, nə gözəl gündür bugün. Hamı sevincək, nə gözəl gündür bugün, deyək mübarək, nə gözəl gündür bugün. Gündü bənzəri yox, oxşarı yoxdur. Ürəklərin sevincinin miqdarı yoxdur. Belə ziyafətdir, başqa səfası vardı. Hər qonağın dildə xeyir duası vardı. Bugün təmtəraqlı gözəl məkandayıq biz. Nurlu çılçıraqlı gözəl məkandayıq biz. Gözəl məkandayıq biz, nurlu çılçıraqlı gözəl məkandayıq biz. Adam qaldığı vətəndə, sevinir arzuya yetəndə, şahid oldu həqiqətəndə. Adam qaldığı vətəndə, sevinir arzuya yetəndə, şahid oldu həqiqətəndə. Sevincək, nə gözəl gündür bugün, deyək mübarək, nə gözəl gündür bugün. Hamı sevincək, nə gözəl gündür bugün, deyək mübarək, nə gözəl gündür bugün. Hamı sevincək, nə gözəl gündür bugün, deyək mübarək, nə gözəl gündür bugün.
Bir-birinə siz arxasız dayaqsız, bir-birinə siz arxasız dayaqsız. Meyxana aləmində çox qoçaqsız, hər şey daxil verilişində qonaqsız. Hər şey daxil verilişində qonaqsız. Burada sözdə qəbahət olmamalıdır, yaxşı da söz şikayət olmamalıdır. Burada sözdə qəbahət olmamalıdır, yaxşı da söz şikayət olmamalıdır. Yaxşı da söz şikayət olmamalıdır, yaxşı da söz şikayət olmamalıdır. Qurban olum burada olan imkana, qurban olum burada olan imkana. Qulaq asın mənim kimi oğlana, elə şirin bugün deyək meyxan. Ortalıqda xəcalət olmamalıdır, ortalıqda xəcalət olmamalıdır. Bu verilişdə qəbahət olmamalıdır. Söz bədahətən gecə gündüz gəlir, mən biləni söz odur ki düz gəlir. Bizdə elə pastiyanlı söz gəlir, söz gəlir. Məncə bizdə kifayət olmamalıdır, məncə bizdə kifayət olmamalıdır. Sözdə yaxşı da söz şikayət olmamalıdır, bu verilişdə qəbahət olmamalıdır. Yaxşı da söz şikayət olmamalıdır. Asalda gün gərəkdi yüksəlməyə, gərəkdi dəvət alasan gəlməyə. Yayda gedər söz bağa dincəlməyə, sezonda istilaət olmamalıdır, sezonda istilaət olmamalıdır. Yaxşı da söz qəbahət olmamalıdır. Şairdə əvvəlcə səs avaz olsun, sözləri meyxanə ilə taraz olsun. Kəlmə odur ki az olsun, saz olsun, yarım saat rəvayət olmamalıdır, yarım saat rəvayət olmamalıdır. Burada sözdə qəbahət olmamalıdır, yaxşı da söz şikayət olmamalıdır. Rəqiblərimi yıxacaqdım prosta, çərçivədən çıxacaqdım prosta. Mən bunları sıxacaqdım prosta. Ağa deyib ki rəqabət olmamalıdır, ağa deyib ki rəqabət olmamalıdır. Bu verilişdə qəbahət olmamalıdır, görünüşdə qəbahət olmamalıdır. Sonra bizdən şikayət olmamalıdır, sonra biz müəyyənik həyatda dostuq. Biz elə müəyyənik həyatda dostuq, bir-birinə tənik həyatda dostuq. Sənətdə düşmənik həyatda dostuq. Ürəkdə kin ədavət olmamalıdır, ürəkdə kin ədavət olmamalıdır. Bu verilişdə qəbahət olmamalıdır, yaxşı da söz şikayət olmamalıdır. Dost olur dostun da çatır köməyinə, gərək bayis olmayasan çörəyinə. Bir Allaha, bir də ki valideynə, bir də dosta xəyanət olmamalıdır, bir də dosta xəyanət olmamalıdır. Yaxşı da söz qəbahət olmamalıdır. Çağır aşığı mizrabı vursun telə, sənətkar da xidmət eyləsin elə. Çaşan müğənnilər varsa blok elə, onlara toy ziyafət olmamalıdır, onlara toy ziyafət olmamalıdır. Burada sözdə qəbahət olmamalıdır, yaxşı da söz şikayət olmamalıdır. Deyiləm bu gün şirin kəlamla, danışıcıyam meyxananı mağam. Nəsiyyət eləyirəm sizə mən haramla, qazanmayım çörək bizi haram. Həmin şeylə ticarət olmamalıdır, həmin şeylə ticarət olmamalıdır. Yaxşı da söz şikayət olmamalıdır, yaxşı da söz şikayət olmamalıdır. Allah olay hamısının köməki, həyata yetə hər arzusu diləki. Bir insan ki möhürlər vürəki, ölənə qədər idayət olmamalıdır, ölənə qədər idayət olmamalıdır. Yaxşı da söz şikayət olmamalıdır, yaxşı da söz şikayət olmamalıdır. Arada süzə xeyir də lazımlıdır, təbiət üçün seyir də lazımlıdır. Meyxana da şeir də lazımlıdır, musiqi də şeir də lazımlıdır. Meyxanadan ibarət olmamalıdır, meyxanadan ibarət olmamalıdır. Yaxşı da söz şikayət olmamalıdır. Ruslan söz və nəzarət eyliyəndir, Ruslan söz və nəzarət eyliyəndir. Mənəvi istirahət eyliyəndir. Bir insan ki xəyanət eyliyəndir, o adama heç əmanət olmamalıdır, o adama heç
heç əmanət olmamalıdır. Yaxşı da söz şikayət olmamalıdır. Yaxşı da söz şikayət. Canı da dosta əmanət eyləmək olar. Canı da dosta əmanət eyləmək olar. Ürəklə istirahat eyləmək olar. Gedib təmiz ziyarət eyləmək olar. Ticarətli ziyarət olmamalıdır. Ticarətli ziyarət olmamalıdır. Yaxşı desən vəbaət olmamalıdır. Haçan axı köynəkimi çırmış, bunlara mən dönə-dönə tapışırmışam. Dönə-dönə mən bunlara tapışırmışam. Meyxanada siyasət olmamalı. Hə, meyxanada siyasət olmamalıdır. Gün burada siyahət olmamalıdır. Sonra bizdən şikayət olmamalıdır. Sonra bizdən şikayət olmamalıdır. İnsanlar ki əqri düzü seçərlər, bir işi görəndə ölçərlər, biçərlər. Əybi yox, pis işdə görsən keçərlər. Əsas o şeydə adət olmamalıdır. Əsas pis şeyə adət olmamalıdır. Əsir qürur məsələsidir dağ olmaq. Asandı gör həzinə ortaq olmaq. Böyə böyə böyün üzünə ağ olmaq. Anladım ki, nəhayət olmamalıdır. Anladım ki, nəhayət olmamalıdır. Böyüklərin yanında var təlaşımız. Toya gedəndə seyid gəlir savaşımız. Sözdən ibarətdir bizim savaşımız. Üz gözündə xəsarət olmamalıdır. Üz gözündə xəsarət olmamalıdır. Yaxşı də söz şikayət olmamalıdır. Bu kişi mənim çox istəyir xətrimi. Həci də mənim dinləyibdür sətrimi. Alanda alqinam mənim ətrimi. Süni güldə təravət olmamalıdır. Süni güldə təravət olmamalıdır. Yaxşı də söz şikayət olmamalıdır. Yaxşı də söz şikayət olmamalıdır. Şikayət olmamalıdır. Burada sözə qənaət olmamalıdır. Bəli. Təşəkkürlər. Təşəkkürlər. Valla canlı meyxananın öz ləzzəti var. Ona görə də elə canlı-canlı meyxanalar demək düzdür, vaxtlandı. Düz 9 dəqiqə ayırırıq. Maşallah 6 nəfər. Verişimizin sponsorlarına təşəkkürümü bildirin. Verişimizin baş sponsoru Femina Xəz. Dəri qədriyəsidir. 20 ildən artıqdır ki, Azərbaycanda fəaliyyət göstərir. Femina biliriz ki, Avropa və Asiya ölkələrində hər il keçirilən sərgilərdən ekskluziv modelləri gətirir və xanımlarımızın ixtiyarına verir. İndidən biləsiniz ki, 2020-ci ilin modelləri artıq Feminada sizin yolunuzu gözləyir. Bəylərimiz üçün də Feminada istənilən növ, ölçüdə və rəngdə xəz və dəri geyimləri var ki, siz də gedib orada həm özünüz üçün, həm də ailəviz üçün gözəl geyimlər, xəz və dəri geyimləri ala bilərsiniz. Verişimizin xüsusi sponsoru olan Kratos'a təşəkkürümü bildirirəm ki, Kratos Bakıda açılan restoranlar arasında ən sevilən bir məkandır. Çünki Bakıya gələn turistlərin və Bakı sakinləri hər axşam orada olurlar. Çünki gözəl şov proqram var. Estradamızın tanınmış simaları orada çıxış edir. Azərbaycan və Avropa mətbəxtinin ən ləzziz yeməklərini peşəkar aşbazlar hazırlayır. Mükəmməl akustika, dizayn və ən əsasındakı yadda qalan günlərimizi keçirtmək üçün ən gözəl məkandır. 055-206-0805 050-555-8080 nömrəsinə zəng vurmağınız yetərlidir. Növbəti xüsusi sponsorumuz isə VIP Eko'dur. Elnurə xanım Mustafayeva 8 ildən artıqdır ki, VIP Eko'nun rəhbəridir. Ən uğurlu həkimlərdən biridir ki, 32 il 52 yaşında bir xanımı ilk öncə Allahın, sonra da öz bilirlər nəticəsində evlat sahibi elədi. Siz də peşəkarlara müraciət edin. Onlardan da biri Elnurə xanım Mustafayevadır. 055-617-2040 xoşbəxt gələcək üçün sonsuzluğa son qoyaq. Növbəti sponsorumuz Karaca. Karaca'nın payızının ən gözəl fürsətləri var. Karaca hər zaman evdar xanımları, təzə ailə quran xanımları düşünərək yenə də endirimlərimizi cızdı. Qazanlarımız cızılmır, çünki biogranitdir, qiymətlərimiz cızıldı. İndi 7 parça biogranit qazan dəsti ayda cəmi 17 manat 60 qəpik yox, 9 manat 90 qəpikdir. Üstəlik 2 il qarantiyyələdi. Karacadan paylaşacağımız elə çox şeylər var. Patrontumlara təşəkkürümü bildirmək istəyirəm ki, patrontumlar 4D texnologiyası ilə hazırlanır qabığı duzlanmadan. Ləpənin birbaşa özünün duzlanması ilə ərsəyə gələn dəniz duzu dadlı patrontumları bütün marketlərdə var və patrontumların dadından niyə doymursunuz? Çünki başqa tumlardan fərqli olaraq qablamada saxlama müddəti cəmi 3 aydır. Patrontumlarının bir çox çeşidləri və suxariləri ağzınızın dadını hər zaman dəyişəcək. Ona görə bütün marketlərdən də ala bilərsiniz.
Embavud isə Azərbaycanın ən böyük mebel şəbəkəsinə adı daxildir və mən həmişə 55 filial deyirdim. Biləsiniz ki, 57 filialımız var, 2 filialımız da açıldı. Baxın, əgər mebelin topdan satış qiyməti, məsəl üçün, 1000 manatdırsa, onu dükana gətirib 1600-ə, 1500-ə, 1800-ə qoyurlar. Topdan satış qiyməti bütün mebelləri Hindidən alın qızlarımız üçün cehizdir və çatdırılma, quraşdırılma var. Əsasdır ki, o da 126-ya zəng vurum. Sizə bütün məlumatları deyəcəyik və mağazalarımızda 57 mağazanın 57-sində də faizsiz kredit kampaniyamız davam edir. Bütün cehizi alın, hesablayın, məsəl üçün, bir yerdə 3-4 min edir. Onu böləcəyik faizsiz kreditlə hissə-hissə toydan sonra da ödəməyə başlayacaqız. Növbəti sponsorumuz Uşaq Stenyəndir. Biz təşəkkürümüzü ona bildiririk ki, çünki Uşaq Stenyənin yuyucu tozları, şampunları, maya sabunları, gelləri, hovuz üçün köpükləri, bədən üçün südləri, kosmetik yağları, eyni zamanda qab yumaq üçün gel və digər təmizlik vasitələri sizin evladınızın sağlam böyüməsində ən böyük yardımcı və vasitəçidir. Biləsiniz ki, bütün marketlərdən və apteklərdən Uşaq Stenyənin məhsullarını əldə edə bilərsiniz. Evrolüksə mən təşəkkürümü bildirmək istəyirəm ki, uzun illərdir Azərbaycan xalqına çox keyfiyyətli məişət texnikalarını təqdim edirlər. 18 ay faizsiz, ilkin ödənişsiz, hissə-hissə ödəməklə ala bilərsiniz. Cehiz seçdiyiniz məişət əşyalarına ayda cəmi 123 manatdan başlayan qiymətlərlə əldə edəcəksiniz. Evrolüksdən nağd alışda paketə uyğun olaraq 123 parçalıq qaşıq dəsti və 24 parça qazan dəsti sizə hədiyyə olacaq. Növbəti sponsorumuz Xətai Estetik Klinikasında plastik estetik əməliyyatların yüksək ixtisaslı doktoru Sami Sami tərəfindən icra olunur. Klinikada rinoplastik əməliyyatı ən son metod ultrasonik üsulla həyata keçirilir. Bununla yanaşı açıq və qapalı üsulla da burun əməliyyatları da keçirilir. Bu əməliyyatlarda çəkicilər istifadə edilmədiyi üçün ağrısız, göyərtisiz, ideal buruna sahib olmaq mümkündür. 012-490-83-61 mobil telefonu 050-245-85-60. Park Boulevard'da isə həm gedib gəzə edəcəksiniz, həm alışveriş edəcəksiniz, həm də 50 manatlıq alışveriş etdiyinizdə, yəni onu bir günə, iki günə, üç günə yığdığınızda, sentyabrın 15-dən dekabrın 25-nə qədər daha çox qazandıran alışveriş lotereyasının siz də iştirakçısı olacaqsınız. Uduşda Embavuddan 3 ədəd mebel dəsti, 5 ədəd Apple iPhone telefonu, 10 ədəd velosiped və Skoda Karoq avtomobili var. Siz də gedin, lap hissə-hissə oradan nə bilim, yemək alın, nə salın, 50 manatlıq yığın, gedin verin, orada bizim şöbələrimiz var. Ora lotereyada siz də şanslı qaliblərdən olun. Lalə xanım Lətifova Azərbaycanda ən öndə gedən varikoz xəstələri üzrə uzmandır və Lalə xanım varikoz xəstələrinin müalicəsini müasir texnologiya ilə həyata keçirir. Narkozsuz, kəsiksiz, ağrısız, xüsusi dərman maddələrini venalara yerləşdirməsi ilə varikozdan azad olursunuz. Noyabrın 12-sindən 22-sinə qədər müraciət edənlərə venaların Doppler müayinəsi pulsuz olacaq. Tibb Universitetinin tədris cərrahiyyə klinikasında 11-ci mərtəbəsindədir Lalə xanım Lətifovanın qəbulu 070-278-85-54. Bayaq reklamlardan qabaq. Ağadır ki, mənim bir iradım olacaq. Maraqlıdır ki, iradımız nə iraddır? Bu meyxana deyənlərin çoxsa inçikəyi məndən bilirəm. Bəzi İnsanlar məndən inciyəcək. Birinci, buradan Mahir Cürəhi salamlayıram, dostumuzdur. İradım odur ki, qapıya girilməyən, düşməyən sözləri deyirik. Başda mən olmaq şərti ilə. Məsəl üçün. Səhər məndən nöqsan tutmayın ki, hacı filan yerdə deyib, özü belə deyir. Birinci mən. Məsələm üçün, bugün toy nişandır məhəlləmizdə. Mən nə bilim, biri Saiddir, biri Samit. Yandı. Buyur, buyur. İcazə versən. Neydi Samit? Bugün toy nişandı məhəlləmizdə. Bu Elşən Ardandı məhəlləmizdə. Bu ki, həm qafiyə deyil. Xahiş edirəm, nəzarət eləyək gün. Said Samitlərə nəzarət eləyək gün. Hardandı məhəlləmizdə. Bunlar doğrudandı məhəlləmizdə. Xahiş edirəm. Özü çoxu mənə deyirlər. Yədir. Nə var, lerikdənəm deyirlər ki. Bir də ki, mən bəzi İnciyirəm bəzi xiridarlardan. Görürsən, söz xırdalayandır, biləndir ki, ya. Görürsən, düşməyən sözü deyir, durur, əldə çalır ki, sağ ol. Yəni, mən deyirəm ki, siz də, mən də, başda mən olmaq şərti ilə bunlara rəyyət eləyir gün. Qoruyaqın bu meyxananı. Ağa Kərimin sözünə qüvvət, bax, indi bir şey vurgular. Dedi ki, ağa Mirzəmiz üstürəm. Dedi ki, durub bilib, nə əl çalır, hamı. Amma burada Ələkbər Yasamallı bizim qonağımız olanda dedi ki, mən Ağa Kərimə həyatımda çox şey borucluyam.
Dedi, nə edib sən? Dedi, o mənə əslində heç nə deyil, məsələn, bir ustadımın oturub mən meyxana deyəndə bir dənə başı ilə belə eləməyi və bütün məclisi əl çalmağı mənim üçün böyük şeydir. Amma bugün hoydu-hoyduya tuturlar bəzi meyxanaçıları. Valla söz deyirlər, məsəl üçün, Natasha gəldi, getdi, nə bilim nə, ruslara gəlir, çıxır. Əslində, şirinliyi eləyir. Bir nəfər oturub 5-10 manat pulu var, indi buna şirinliyi eləmək istəyir də. Moskvada bunun başına Natasha-lar fırlanıb gedir. Bu da xoşuna gəlir. Bu da başa düşmür ki, bu əslində yaltaqlığın bir növüdür. Amma bunu meyxanaya gətirib, meyxananı ucazlaşdırma. İndi hər cür onu deməyirsiniz ki, sözümüzün, deyirlər, o kişinin sözünün ağırlığı olar. İndi əslən, meyxana sənəti, yəni ki, başqa sənət olsaydı, qadınlar da meyxana deyərdir. Hamı, düz demirəm, qadın da maşını sürür, qadın həkim də olur, kişi də olur, qadın müğənni də olur, kişi. Amma meyxana işi niyə deyirlər ki, kişilərə? Çünki orada sözün ağırlığı və dərinliyi var. Əgər durub indi hər yerindən duran bir dənə nə bir rais balkomun köməkçisini görürsə, toyda ona şirinliyi eləyirsən ki, küçəmizi süpürmüşsün, nə qəşəng idi, nə bilim, nə ucaq daha bu. Mən bugündən xahiş edirəm bütün meyxana deyənlərdən. Sən xahiş eləmək, əmr elə. Sənin yaşın çatır. Qardaş kimi. Nə, yox, Əmr edirəm. Valla, çünki sən bu sənətdə... Qapıyə girməyən sözləri deməyək. Bəylə pəncək həm qafiyə deyil. Xiridallar yaxşı bilir, amma görsən bəzi yerlərdə əl çalırlar. Şəkilçilər olmaz. Bunların deyənlər ki var, dedik ki, miradlar ki var, bunların ən böyükünü mən eləmişəm. Ay, sağ ol. Bugündən söz verir gözümüzə ki, nəzarət eləyə gün. Xahiş edirəm meyxana bilənlər də, qulaq asanlar da baxsınlar ki, şəkilçi deməyək. Baxın, siz bugün... Təmiz sözlər, bəli. Siz bugün meyxana sənətini elə qorumalısınız ki, mən, baxın, biz görürük, nəyə deyirik? Hər il Noruz bayramında devlət başçımız gedir meyxanaçıların yanında ilə orada... Bəli. Dəfələrlə sən Ulu Öndərin qarşısında olduysa, Ağa Kərimdən bir yerdə. Bəli. Və bu nəyi göstərir? Yəni, sizin bugün sənətiniz kənarda qalmayıb. Mən bugün istəyirəm ki, bizimki mədəniyyət günlərimiz olur, ha? Ora folklorumuz deyəndə meyxana da yada düşsün. Çünki meyxana bədayətən deyilən bir şeydir. Yəni, orada durub, elə meyxana deyərsiniz ki, necə oldu iki qardaş, davay da svidaniya dedi, amma bütün Rusiyaya səs saldı. Qoy, niyə indi cavanlarımız da bunu eləmirlər? Biz niyə trenddə görməliyik, gözləyirik, bax, əslə o da meyxana deyib. Orada prosto sakit deyib də, yalan söyləmə, gözləyirik, dünya trendinə düşən birinci türk oldu ki. Yəni, bizim meyxanamız bugün elə meyxana çıxardın ortalığı ki, hamı tüsabı nədir? Bizdə amma yalnız toyu fikirləşirlər. Girsinlər o palatqaya. Mən giydiyim pençək də, köynək də, ayaqqabı da, sürdüyüm maşında hamısı meyxanadandır. Mən deyirəm, qardaşlar da başlarını qərib edirlər. Hələ, valəh, biri sən. Vaxt olur ki, şəkilçi söz deyirsən. İkincisi sən. Ruslan. Elşən. Seyir, ən başda dələ mənəm, çox səhb eləyən mənəm. Çalışa gün bugündən, söz verə gün. Bir də açalım, birinci deyir, deyir ki, ən böyük səhb məndədir. Çünki o səhvin dansa, biri oturub deyicək, gələ. Biz də ustada baxıb öyrənəb demişik, onlar da demir. Bugündən qulaq asın ustada. Deyim mi, ona baxıb öyrənəmişik. Olar bir də, mən də söz deyim. Deyim, bir burada olarlandır, benim dinəm də. Bəzən, yox, elə çox bax, bunu xiridarlar özü şərait yaradıblar. Bizə niyə yola verirlər məclislərdə? Siz də ona baxmış, dümdüz belə olur. Yox, əl çalınıb, ona görə, görə, ləzzət edirdi sözüm cəmaata. Deyim, ikincisini dediyim, üzr. Üçəsiz istəyirəm, baxışda qurbanlarsa. Bax, bax, bir neçə ilmindən qabaq, Allah əzikərimə şəfa versin. Bir toyda meyxana deyirdi, bir toyda meyxana deyirdi. Birinci sözünü ağzını açmamış cəmaat durdu onun üçün ki, əl çalmaq. Yəni, düz deyə, o da xalqın sevgisindən eriyək. Kərim saxlatın meyxana ki, bir də qulaq asın onun. Mən sözümü deməmişəm, niyə əl çalmışsın mənə? Heç bir millərlə bizdə var da cəmaat. Biz mən onu gördürəm ki, Tərlan. İndi də bu şərait çox yaradır. Toyda 200 nəfər, 300 nəfər adam oturub, son hamısı xiridar döyür. Fanatla xiridarı qarışdırmayaq da. Fanat başqa şeydir, xiridar başqa şeydir. Xiridar azdır. Xiridar sözü başa düşənə deyilə, xəridar sözündəndir. O fanatlar da var, gələk, onlar da biraz maraqlansın da. Bugün sözünü həccini nəzarət etməsə üçün eşitdi. Geçsin, öqrənsin ki, deməli, pencək sözü ilə bey sözü qafiyə döyür. Sabahdan yığışdırmıyor. Meyxananın özəlliyi, gözəlliyi odur ki, bizdə qafiyəyə, rədifə çox riayət olunur da. Biz möhkəm bu sənəti, bu da bir şeir növüdür, amma biz onu elə qorumalıyıq ki, özəlliyi, gözəlliyi yerində qalsın. Bir dəcə o pullu xiridarlara keçmək olar da onu, olsun ki, hərdən pencəklə bəyə şeyləsin. Yox, olmaz. Həcə, ay, həcə, pul qazanmaq, şirini, qadınlar oradan deyir ki,
bizə xələt versin, gəlinin bibisi isə. İndi bunlar da heç olmasa bir arada bir şirin çay eləsinlər. Vallahi Tolik, mənim ağlım kəsəndən bu meyxanada. Yox, birdir, uzaqdan görünür Səlyanın mosti. Gəlsin bizə xələt versin. Beyin dayısı. Kamer olmayan. Bibinin, bəyin bibi dostusu. Doğrudan da yerə çıxıb da. Birinci xiridar, ən birinci xiridar şair özüdür öz sözünə. Valla özümüzdən başqa biz çox görmüşük. O vaxt lap yeniyetmə dövrlərində zəif meyxana deyənlər var idi də. Məsələn, gördük ki, gündə toylardadırlar. Xiridarlar onları bəyənmirdi. Gördüm, həmən xiridarlar birinci toya çağırırlar. O müğənnilərdə də var. Gündə toyalan vururlar. Deyir ki, mən lal olur əmərdən. Mən öz bözdiyanı deyir. Mən görəm, söz yoxdur. Bu taxtır gedir. Yani, onu mən də deyə bilərəm, amma demirəm onu. Şeylər var ki, meyxanadır. Məsəl üçün, mən burada indi, özü burada yoxdur. Balaliyə sual verdim ki, deyim, sən bəs həci ilə deyir, mən səhnədə oynam. Meyxana deyəndə əndazəsində deyirəm. Həyatda deyir, biz oynan, yəni axsaqqal yeri var. Amma deyir, meyxananın yaş olsa, onda gedir hamı deyansın. Mən, Tolik. Ağa Kərim elə disin, disin. Ağa ilə mən təzə-təzə meyxana deyəndə, ağa mənə deyirdi ki, mənə hörmət eləmə meyxanada. Ay ustad, ustad deyinə nə arada olar. Amma mənə dəyişmə deyinə. Qaydasında da. Üzü mən də sərhədi keçmədim də. O desə də mən bilirəm ki, başqa sözlə dedim. Dedim meyxana vaxtında mənə hörmət eləmə. Yəni ki, dəyişməmisiniz deyim. Doğrudan olub ki, belə demisə kimsə çaşıb. Sonra onu demisən ki, ha, mən səhərdə ait demədim də, çaşkinəm. Dedim, bir damcı meyxana dedi. Olub eləsə, özü buraxıb, bilməyib. Bilməyib də gelib, uyub indi özü də gelib. Yəni, meyxana eləmək girib, nəsə birdən deyib, amma sonra başa düşüb ki, sən ona demisən ki, hə, bilmiyorum. Qaranlığa düşüb də, qaranlığa düşüb. Çox gedib də, çox gedib. Olur elələr, əlçin. Olub. Adam var ki, oyna meyxana deməzsən. İnanmıram elə bir adam olsun oyna mən meyxana deməyəm. Yox, qoxlava görə yox. Yox. Sənin meyxana dünyanla onun dünyası düz gəlmir. Yəni, həyata baxışımız tam başqadır. Çalışaram ki, oyna üzvöz olmayayım. Cəhd elərəm. Sizin də verişdə olanda. Bir də meyxanaçılara bir irad deməyim. Mənə indi YouTube deyir ya, amma bu YouTube-a evdə uşaqlar indi bu dəqiqə dünya telefonla da 10 yaşında, 5 yaşında uşağın telefonu var. Girir multika baxır. Nə biz görməmişik. Bizdə bir an var idi. Bizdən yaxşı gəldilər telefon. Durdu, yumurtanı götürdü, bura çatdırmırdı. Hə, indi meyxanaçılar niyə bəzi şeyləri təbliğ edirlər? Bunları etməmələri gərək ki, məsələn, siqaret çəkmək. Yəni, mən başa düşürəm, bir toydu, o başa, amma o görür ki, onu çəkirlər. Birincisi, bu mədəniyyətsizliyidir. Mən onu götürək etdim siqaret. Nə olsun ki, məclisindir, sən oturmuşsan, başda sənsən. Yəni, bu siqareti çəkməz, o təbün gəlməyəcək. Yəni, iki saatdir burada təbimiz gəlməyəcək. Yəni, bu nə deməkdir? Bir dəqiqə deyən, söndürüm, getdi. Yəni, bu özü bir, yəni, bunu mütləq təbliğatdır bu. Yəni, bugün bunu çəkməmək nə qədər düzgün olar? Nə olsun, YouTube-da salınır bu? Olmasa yaxşı olar. Düz deyirsiniz, mən razıyam sizə. Yəni, mən bu, mən sizə... Deyirlər, kişilik meyxanaçılardan götür, amma elə şey var ki, onlardan... Yox, yox, mən sizə razıyam, mən sizə razıyam. Hər şey meyxanaçılardan, namus, qiriyyət, yaxşılarından, bax, oturanlar pislərdən uzaq, bizim verişə pislər gəlmir. Yaxşılığını götürürüm. Yoxsa orada, nə bilim, içib toyda ağzının dahi şorpasını töküb dahi bilmir nə deyir, meyxana, yalandan da onu hoyda-hoydaya onlardan ibrət götürməyin, ha. Yok. Ən çox da kənd cəmaatı uşaqlar, bilirsiniz ki, kəndlərdə, rayonlarımızda, bölgələrimizdə meyxanaya həvəs var. Onlar əgər gidib YouTube-da baxırlarsa ki, ha, bu elə ağzında siqaret, bütün günü daha orada elə pis-pis şeylə onlardan ibrət götürməyin. İbrət, bax, yaxşılardan götürün ki, hansılar ki, biz sizə, düzdür, efirə çıxmayanlar da var ki, yaxşıdırlar. İmkanları yoxdur, gəlsinlər. Amma daha bunu məncə eləməyi yığışdırsın, siz eləyərsiniz. Çünki, baxın, mən istəyirəm ki, necə muğamımız bugün toylarımızda, bahalı şadlıq evlərimizdə muğamdan açırlar. Mən istəyirəm, bax, o toylarda mənə təşkilatçı kimi desinlər ki, deyirlər, ha, amma kişi olan məclisi. Mən istəyirəm, qadınlar olan məclisi desinlər, gəlib 5 dəqiqə meyxana desinlər. Bunu özümüz eləməliyik ki, bunu əldə edəyəsiniz siz. Bəli, mən sizinlə razıyam, düzdür, o görüntü biraz... Çox pis görüntü. Çünki bu dəqiqə gənc nəsillər, belə meyxana deyənlər var ki, təzə başlayırlar. Özünü, məsəl üçün, Mirfəridə oxşatmaq istəyən var, Tərlana, Ağa Mirziyə, hamıya. Ona görə də mən sizinlə razıyam, o görüntü olaraq... Türklərin adı kinolarında siqaretin üstünə bir dənə kölcə qoyurlar ki, uşaqlar ona baxmasınlar. Ay, sağ ol. O olmasa yəni, məncə də yaxşı olar. Yəni, cəhər axşamdan gedirsiniz, kostüm də giyinməsiniz, normal giyinir. Mən amma deyim ki... Çoğu biznesə deyirsiniz ki, ay, nə bilim, cırıq şalvar giyinir. Valla, cırıq şalvar hərdən birdən elə giymək olar ki, onun heç görünməz də əlində. Amma, yəni, orada gedəndə bir, başa düşün ki, siz bir 200 nəfərin qarşısında səhnəyə çıxırsınız. Ağa bayaq bir sözü de, bir nəfər şairimiz, daha adı çəkməyəm, deyib ki, meyxananı tərgitdidən meyxana deyək kimdənsə, onların bəziləri elə bilirlər ki, meyxana deyənlərin indiyəcə kitab azı oxumayıblar, ya onlar çox savadsızdırlar, xeyr. Bizim
əksərimiz demək olar ki, təbii ki oxumalısınız ki, bilirəm. Çox kitablar oxumuşuq. Şeirdən də başımız sıxır, əruzu da oxumuşuq. Hər şeyi də bilirik. Onlar elə bilirlər ki, onlar kitab oxuyublar. Onlar çox şey bilirlər. Bax bu söhbətləri siz birinci inqilab eləməlisiniz. Necə ki inqilab eləmişsiniz meyxananı efirlərə çıxarmışsınız. Əvvəl meyxana hardaydı? Meyxananı yalnız toylarda əvvəl meyxana qoyurdular efirə. Öz aramızda qoymurdular da, əcə qoyurdular, yox. İndi ASTV-də də qeyb meyxana deyə bilirsiniz, Xəzərdə də, başqa kanalda meyxana demək, hər adamı Allah Taala, o deyir, hər kör kişinin oğlu kör oğlu olmur. Hər meyxana demək üçün gəlir sən, nə qədər qəzərlər biləsən, nə qədər şeiriyyatı biləsən ki, düzəs, amma sizə o qədər pis təqdim edirlər ki, arabatlar çıxılar, gedəyə gəldilər. Yəni, bunlar, elə bil ki, o rep nədir? Rep küçə ifasıdır. Meyxananı ona qoymayın bənzətsinlər. Qoy meyxana, elə həmişə efirlərdən yox, toylarda da ön yerlərdə olsun. Mən üzr istəyirəm, insan o qədər, yəni, nə qədər pis insan olmalıdır ki, başqasının anasının bacısının yanında ağzına gələn danışsın. O mümkün olan bir iş deyil. O, yəni, o tamadalardır ki, bəlkə də çox ələsi var ki, meyxana deyən gözünüzdən salmaq üçün bilə bilir ki, meyxana deyən gəldi pul YouTube-da o videolar var, ha? Yaxşı meyxana deməyənlər, onlar cəmatın gözünü qorxuzublar. Elə bilər, gələcəkdə burada da belə danışacaq. İndi dövr dəyişib. Bayaq siz dediniz ki, Uçaskovu saha müvəkkilin meyxana. İndi valla saha müvəkkilləri Uçaskovla bizə toy verirlər. Eləsi var, Məhdi ki, yaxşı meydanlarda xəbər elə, axşam boş olanda gəlir. Allah bütün ustadlara rəhmət eləsin. Deməli, sənətimizə hörmətlər. Başdağda həç yazım olub meyxanada. Allah ona rəhmət eləsin. Allah rəhmət eləsin. Biri gəlib qapıda çağırıb onu, deyib gəl evə. Deyib o evdə arvad uşağı var. Deyib sən düz adamsansa arvad uşağına nə işin var? Hə də, bu görürsün. Gönə qəşən söz deyib ona. Sən özün qəlbin düzdürsə, ürəyin düzdürsə ya. Sən neynirsən, kim var evdə, kim yoxdur. Tərlan, bugün gənclər səndə bax orada gəlirlər ki, nə öyrədir? Dəyişmə öyrədir sənə onlara. Dəyişirlər bir-birinə. Onlara deyirsiniz ki, əndazədən çıxma. Yəni, hər şeyin özü ilk. Yəni, əndazədən çıxmaq onları lap o ruslar uski kruqda. Yəni, bilsən necə, lap belə bilsən, o da yenə də ya, ailənin sadı qoy qırağı, nə bilim, zarafatçanda adam, o nənəsində də evdə şirinlikdən bir şeydir, nənət də indi yaşlıdır, nənəyə məsələk. Amma bugün cavanlar bir də görsənə bilir ki, meyxanada mütləqdir ki, gedib elə gərək nəyəsə keçəsən. Bax, mən elə ilk öncə onu tapşırıram onlara ki, nə birinin növbəsinə keçin, nə, məsəl üçün, sizdən yaşda böyük olan olsa... Hə, sən bayağı növbəsinə keçmir olaraq, gördüm. Ola bilər, keçmişəm, siz üzr istəyirəm, ancaq valla mən izləsöz YouTube... Ağam dediyini də onlara tətbiq elə. Kanallarda da izləsöz görərsiniz ki, mən ömrü boyu kimisə səsini eşidən kimi diyanmışam birinci qıraq. Cabanlara deyilən ki, qulaq qapısı demək olmaz. Yo, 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 onlar üçün bəli, hamısına qədər başım olmaz. Ay, girməyən söz, ay, indi belə deyirik də biz ləhçədə. Amma mən istəyərdim ki, belə bir insan olsun. Kim ki, bizim müğənnilər haqqında ensiklopediya var, yəni dahilər, meyxanaçılar haqqında da ensiklopediya yazsınlar ki, qoy üç olmazı cavan nəsillər kimlər ki, tədris olunmur da indi bu bizdə də, bu Allah verdiyi bir şeydir ki, heç olmazı oxuyub bilsinlər ki, kimlər olub, kimlər necə qafiyələr deyib, yəni heç olmazı bəhrələnsinlər, başa düşürüz, çünki bunun da bir ədəbiyyatı olmalıdır, ən azından olmalıdır. Elə bir kitab var, Azağa Mirzə, Kərim Köhnə meyxana deyənlərin, yəni... Meyxanalar kitabı. Meyxanalar kitabı var. Orada meyxanalar dedikləri meyxanaları alıblar, necə min bir nəğmə var, bizdə mən elə demirəm. Yəni, onlar haqqında məlumat olsun. Onlar haqqında qısa məlumat var, amma inşallah... İndi yəqin ki, bizlər haqqında da kimsə fikirləşər, Allah canı sağ əlsin. Sən neçə idi meyxana deyirsən ki? Çoxdan, kimin... Yarışların birində çempion olub, maşınıdır. Yox, SMS-dən olan yarışmalar, əsas bax, indi gündəmdədir və salam. O SMS-dən olanlar bir göz yatıblar evdə, deyil, maşallah burada. 10 il olar, 15 il var, deyir. Hə? Mən səs verir, valla. Dedikdən ən çox səs oradan gəlir. Binədən, yox, mən Binə qəsəbəsində yaşayıram, orada mənə səs dostlarım... Vasif Əzimovla qalmışlar finala. Vasiflə qalmışdım finala. Sən Vasifi uddun. Bəli. Allah hər birimizin həyatda qalib gəlməyi nəsib eləsin sizə. Öz sənətinizdə çalışaq ki, mən bir məsləhət verməyim düz olmazsa, amma doğrudan da sizlər, başda elə Ağa Mirzə, Ağa Kərim olmaqla, bu meyxananın səviyyəli şəkildə qalmağını, elə Mehman Əhmədli də olsun içində, yəni yaşad olan Vüqar Əbilov, Namik Qaraq Çıxırlı düzü cavanlardan da indi, bunlardan sonra gələn Pakarini, bugün meyxananı doğrudan da biz böyük səhnələrə daşımalıyıq ki, bugün sizlər də müğənnilərlə rəqib olub, bugün müğənni İdarə Ev Sarayında bir gün konsert verilir, siz iki gün verməlisiniz. Göstərməlisiniz ki, sözümüzün də dəyəri var ki, pul verib gəlib baxsınlar sizə. Mən hər birinizə təşəkkürümü bildirirəm. Nə, Elabsa təşəkkür eləmək istəyirsən? Yox, bir dənə Həcə Məmməd Bağır salamlayıram dostumu. Bir də bizi saat 3-4-də kimi camaat gözləyir toylarda. Heç kimi gözləmir. Allah xalqımızdan imanı, kamilliyi,
pulu, ruzunu, bərəkəti əskik eləməsin inşallah. Amin, amin. Siz var olasınız. Aynen, buyur. Çox sağ ol. Bu məktəb, meyxana məktəbi haqqında... Dinə, oranın müdürünə də bir salam göndərək. Tofiq müəllimi salamlayıram buradan. Salamlayırıq bizdən. Çoxu mənə... Ay Tofiq müəllim, qurbam, hər müğənni qoymayın orada konsert versin. Heç mən tanımayan müğənni deyil, Məşdağıda gəldim, mədəniyyət sarayında konsert verdim. Mən tanımıram müğənni, 17 ildir bu içindəyəm, şov bilsin. O müğənni tanımıram. Gəl... Onu Məşdağallar necə tanısın? Mən gəlcəyim Məşdağıya. Az qalın. Tanınanlar çox elə Məşdağadan çıxır, onu gəlirlər ki, orada tanınsınlar. Tərlan, səndən son ifa alaq. İnşallah sabah cümə günü görüşəcək efirimizdə. Allah sizi qorusun və ən əsasda ki, bugünkü günün mövzusundan da bu qənaətə gəlir ki, söz doğrudan ağızdan çıxırsa, o heç olmasa hörmətli çıxsın. Yəni, söz uçub getməsin də, çünki qaranquş gəldi, gedərdi. Əsas odur ki, kimdən müqayət olaq? Sərçədən müqayət olaq. Buyurun. Dənizin sahilində gecəyə qalardıq sənindən Ey düşünərdik, düşünərdik Xəyala dalardıq sənindən Dəniz qumlarının hər biri Şahididir məhəbbətimizin Çün orda adlarımız əhk olur Səbəbi nədir bu əsrətimizin? Səni məndən əsən küləylər mi alıb qopardı? Bu sevgini yoxsa dalğalar mı yuyub apardı? Sən gedəni heç xəbərin olmadı ki, sevgilim Sinəmdə qəlbim nə qədər fırtınalar qopardı? Səni məndən əsən küləylər mi alıb qopardı? Sevgini yoxsa dalğalar mı yuyub apardı Sən gedəni heç xəbərin olmadı ki sevgilim Sinəmdə qəlbim nə qədər fırtınalar qopardı Sağollaşmağa Əlini tutum əlim gəlmədi Mən artıq gedirəm deyəndə Get deməyə dilim gəlmədi Biz necə oldu ayrıldı Kimlər ayırdı səni məndən Mən sən olan vaxtı mən idim Apardım məni məndən Səni məndən əsən küləylər mi alıb qopardı Bu sevgini yoxsa dalğalar mı yuyub apardı Sən gedəni heç xəbərin olmadı ki sevgilim Sinəmdə qəlbim nə qədər fırtınalar qopardı Səni məndən əsən küləylər mi alıb qopardı Sevgini yoxsa dalğalar mı yuyub apardı Sən gedəni heç xəbərin olmadı ki sevgilim Sinəmdə qəlbim nə qədər fırtınalar qopardı Səni məndən əsən küləylər mi alıb qopardı Bu sevgini yoxsa dalğalar mı yuyub apardı Sən gedəni heç xəbərin olmadı ki sevgilim Sinəmdə qəlbim nə qədər Əziz dostlar, hər şey daxil verişini izləyə bilməmişsiniz. Heç bir narahatçılığa səbəb yoxdur. Xəzər Media YouTube kanalına abunə olun və hər şey daxildə nə baş verir, bunları evinizdə, ofisinizdə rahat izləyin.